Salam, əziz müəllimlər, salam, əziz abituriyentlər. Bildiyiniz kimi, yeni iqtisadi coğrafi rayonlar üzrə bölgəyə əsasən Dövlət İmtahan Mərkəzinin son elan elədiyi, belə deyək, məlumat əsasən yeni tədris ilində və yeni ildə təşkil olunacaq qəbul imtahanlarında Azərbaycan Respublikasının iqtisadi coğrafi rayonları üzrə təqdim olunmuş yeni bölgə əsasında test tapşırıqlarından istifadə olunacaq. Buna görə mən çalışacağım bugündən etibarən 5 hissəli belə deyək, videolarda Azərbaycan iqtisadi coğrafi rayonlarını geniş və ətraflı şəkildə izah edim ki, həm MİQ imtahanlarına hazırlaşan müəllimlər, həm də abituriyentlər bundan faydalana bilsinlər. Məqsəd burada iqtisadi coğrafi rayonların təbii potensialını və sənaye potensialını daha qabarıq şəkildə sizlərin diqqətinə çatdırmaq olacaq. Gəlin ilk əvvəl biz xəritəmizə nəzər yetirək və izahlara başlayaq. Deməli belə, yoldaşlar, gördüyünüz kimi bizdə yeni iqtisadi bölgəyə əsasən Azərbaycan iqtisadi coğrafi rayonlarının təbii ki, yeni iqtisadi xəritəsidir gördüyünüz kimi. Gəlin buna nəzər yetirək. Bilirsiniz ki, Azərbaycanın şəhər və rayonlarının davamlı inkişafının təmin olunması məqsədilə qəbul edilmiş Azərbaycan Respublikasının regional, sosial və iqtisadi inkişaf dövlət proqramının icrası nəticəsində Azərbaycanda şəhər, qəsəbə və kəndlər əsaslı şəkildə dəyişmişdir. Və regionların sosial-iqtisadi inkişafında baş verən deməli, potensial artım, infrastruktur təminatı, əhaliyə göstərilən xidmət və keyfiyyətlərin yaxşılaşmış, həmçinin əhalinin rifah halı yüksəlmişdir. Yoldaşlar, Azərbaycan inkişafında, yəni Azərbaycanın inkişafının istiqamətində aparılan məqsəd yönlü siyasi və iqtisadi fəaliyyət nəticəsində 30 ilə yaxın müddətində bildiyiniz kimi Ermənistan işğalı altında olan ərazilərimiz işğaldan azad olundu və ordumuzun 44 günlük vətən müharibəsində sayəsində Azərbaycan ərazi bütövlüyü bərpa edildi. Və bundan sonra ərazi bütövlüyümüz bərpa edildikdən sonra burada xüsusən də gördüyünüz kimi Qarabağ İqtisadi Rayonu və Şərqi Zəngəzur İqtisadi Coğrafi rayonlarında böyük quruculuq işləri aparılır. Həmçinin burada nəqliyyat kommunikasiya şəbəkələri qurulur. Artıq bilirsiniz ki, Füzuli rayonunda yeni havalimanı tikilmiş və Zəngilan, baxın burada görəcəksiniz Zəngilan, Laçın, bundan əlavə Kəlbəcər hava limanları tikilməsinə başlanılmışdır. Yoldaşlar, burada Ağdam, Füzuli, həmçinin Cəbrayıl və Zəngilan şəhərlərinin yenidən salınması işlərinə başlanmış. Şuşa şəhərində biz bildiririk ki, geniş miqyaslı quruculuq işləri aparılmaqdadır. Füzuli şəhərindən müvafiq olaraq Şuşa şəhəri istiqamətində Zəfər yolu adlanan avtomobil yolu artıq çəkilib istifadəyə verilmişdir. Şəhər və kəndlərdə ekoloji cəhətdən təmiz, belə deyək, mühitin yaradılması üçün, ekoloji təmiz kənd təsərrüfatı məhsullarının yetişdirilməsi üçün tədbirlər görülür və hal-hazırda aqroparklar salınır. Zəngilan rayonunda, baxın bu hissədə siz görəcəksiniz, ağıllı kənd layihəsi çərçivəsində işlər aparılır. Bu ərazilərin gələcək inkişafında Zəngəzur dəhlizinin əhəmiyyəti təbii ki, olduqca böyük olacaq. Həm Azərbaycanın Naxçıvan iqtisadi coğrafi rayonu ilə iqtisadi əlaqələrinin qurulmasında, həm də beynəlxalq əhəmiyyətli yolların ölkə ərazimizdən təbii ki, keçməsində. Bilirsiniz ki, Azərbaycan Respublikası Prezidentinin 7 il 2021-ci il tarixli fərmanı əsasında Azərbaycan ərazi bölgüsünü, belə deyək, yeni iqtisadi bölgüsü aparıldı və bu iqtisadi bölgüyə görə 14 iqtisadi coğrafi rayon ayrıldı. Bu iqtisadi coğrafi rayonlar təbii ki, 5 təbii iqtisadi vilayətlərin daxilində birləşdiyi, bunlara təbii ki, Böyük Qafqaz aiddir. Onun tərkibinə Bakı, Abşeron, Xızı, Quba-Xaçmaz, Dağlıq Şirvan və Şəki-Zaqatala iqtisadi coğrafi rayonlara aid edildi. Bundan əlavə biz qeyd eləyəcəyik Kiçik Qafqaz təbii iqtisadi vilayətinin tərkibinə, deməli, Qazax, Tovuz, Gəncə, Daşkəsən, Şərqi, Zəngəzur və Qarabağ iqtisadi rayonları, Kür, Araz iqtisadi, təbii iqtisadi rayonuna Mərkəzi Aran, Şirvan, Salyan, Mil, Muğan gördüyünüz kimi
iqtisadi rayonları aid edildi və Naxçıvan təbii ki iqtisadi təbii iqtisadi vilayəti daxilində Naxçıvan iqtisadi rayonu, Lənkəran təbii iqtisadi vilayət daxilində isə Lənkəran Astara iqtisadi rayonu aid edilir. Biz burada qeyd etdiyimiz kimi ümumilikdə say olaraq 14 iqtisadi coğrafi rayonumuz ayrıldı təbii ki. Azərbaycanın iqtisadi rayon bölgüsü ölkə miqyasında həmçinin təbii şəraiti və ehtiyatlarına, təsərrüfatın sahəvi və ərazi quruluşuna, ixtisaslaşma istiqamətlərinə və əhalinin məskunlaşması, əmək vərdişlərinə, inkişaf səviyyəsinə görə fərqlənən ərazilər hesab edildi. Bugünkü gündə biz ilk əvvəl danışacağıq təbii ki, Böyük Qafqaz təbii iqtisadi rayonundan tərkibinə təbii ki, Bakı, Abşeron, həmçinin Quba, Xaçmaz, Şəki, Zaqatala və Dağlıq, Şirvan iqtisadi coğrafi rayonlara aiddir. Bu iqtisadi coğrafi rayonlardan sahəsinə görə ən böyük Şəki, Zaqatala 8,84 min kvadrat kilometr. İkinci yerdə gələcək müvafiq olaraq Quba, Xaçmaz. Bura biz aid eləyəcəyik 6,96 kilometr kvadrat, 1000 kilometr kvadrat. Dağlıq Şirvan müvafiq olaraq olacaq 6,13 1000 kilometr kvadrat. Ardınca təbii ki gələcək Abşeron, Xızı iqtisadi coğrafi rayonu bura 3,73 1000 kilometr kvadrat və son olaraq Bakı iqtisadi coğrafi rayonu 2,14 1000 kilometr kvadrat. İndi biz ilk əvvəl danışacağıq təbii ki Bakı iqtisadi rayonundan. Biz dedik ki sahəsi 2,14 1000 kilometr kvadratdır. Əhalisinin sayı isə 2 milyon 300 min 500 nəfər hesab edilir. 2021-ci il rəsmi məlumatına əsasən. Bakı iqtisadi rayonunun tərkibinə əlbəttə ki Bakı şəhəri və onun inzibati ərazi dairəsi daxilində olan 12 inzibati rayon bunlara Nəsimi Nizami Nərimanov, Xətai Xəzər, Sabunçu Suraxanı Səbail, Qaradağ Yasamal Binəqədi və Pirallahı rayonları aiddir təbii ki bu hissədə. Bundan əlavə biz qeyd edəcəyik ki, iqtisadi rayon ölkənin təbii ki gördüyünüz kimi şərq hissəsində Xəzər dənizinin sahillərində əlverişli iqtisadi coğrafi mövqedə yerləşir. Regionda bütün əhali Bakı şəhəri və ətraf qəsəbələrində cəmlənmişdir. Ona görə də şəhər əhalisinin xüsusi çəkisi və şəhər yaşayış məntəqələrinin belə deyim, sayı sırasına daxil olan qəsəbələrin sayı və ərazinin mənimsənilməsi, əhalinin sıxlığı, istehsal təmərküzləşməsi və infrastruktur sahələrinin inkişaf səviyyəsinə görə Bakı iqtisadi rayonu ümumiyyətlə bütün ölkə ərazisində fərqlənirdi. Ölkənin şəhər əhalisinin 42,9% sırf Bakı şəhərində və onun ətrafında yaşayır. Burada Cənubi Qafqazın ən böyük böyük şəhər məskunlaşma zonası, yəni Bakı aqlomerasiyası, ətraf yaşayış məntəqələri ilə birləşmiş və nüvə şəhəri rolunu oynayan Bakı şəhəri yerləşirdi. Burada xammal ehtiyatları baxımından Xəzərin şelfi və quru üzərində neft və təbii qaz, əhəng daşı, kvars adlanan şüşə istehsalında istifadə olunan qumlar, tikinti qumları, həmçinin bu hissədə iqtisadi rayonun əsas təbii sərvətləri hesab olundu. Burada sənayenin bir çox sahələri inkişaf etmişdir. Bunların əsasını Xəzər hövzəsindən neft və qaz hasilatı, onların emalı və əsasən də Bakı şəhəri yaxınlığında neft kimya, kimya sənayesinin bir çox sahələri inkişaf etmişdir. Əlavə olaraq biz Bakı şəhərində maşın qayırmanın inkişafı ilə əlaqədar olaraq inkişaf eləmiş sahələrdən biri metallurgiyanı, xüsusilə də biz burada neft, belə deyək, maşın qayırması və elektrotexnikanın iqtisadi rayonda sənayenin əsas, belə deyim, ixtisaslaşmış sahələrindən olduğunu söyləyə bilərik. Rayonda istehsal olunan elektrik enerjisinin miqdarı yerli tələbatı ödəmir. Ona görə də biz deyəcəyik ki, burada enerjinin təminatında digər iqtisadi rayonlardan ötürülmə xüsusi rol oynayır. Əsasında qara və əlvan metallurgiya, tikinti materialları, yüngül və yeyinti sənayesi xammalları emal olunurdu. Bu sahələr üçün xammal əsasən kənardan gətirilirdi. Yoldaşlar, kənd təsərrüfatının əsasını Bakı şəhərində əhalinin sıxlığı ilə əlaqədar olaraq şəhər təsərrüfatının daxil olan südlük, ətlik, maldarlıq, quşçuluq, yəni broiler təsərrüfatı və əhalinin gündəlik tələbatının təminatında iştirak edən tərəvəzçilik, bostançılıq, üzümçülük və quru subtropik meyvəçilik təşkil edirdi. Burada biz danışa bilərik zeytun, zəfəran, badam, püstə, əncir, qarpız kimi bitkilərin becərilməsindən. Yoldaşlar, biz növbəti hissədə qeyd eləyəcəyik təbii ki, Bakı şəhərinin ümumi xarakteristikası haqqında.
Siz bildiyiniz kimi Azərbaycan Respublikasının paytaxtı olan Bakı şəhəri əsas sənaye ve sosial belə deyək, mədəni elm təhsil mərkəzi hesab olundu. Bakı şəhəri özü Abşeron yarımadasında cənubunda yerləşdi ve Xəzərin müvafiq olarak deyəcəyik ki, Xəzərin sahilindəki ən böyük liman Bakı şəhərinə məxsus idi. Yoldaşlar, milli tərkib baxımından baxdıqda burada Azərbaycanlılar, həmçinin bu hissedə Ruslar, Tatarlar, Ləzgilər ve tabii ki burada Ukraynalılar xüsusi olarak məskunlaşmışdı. Bakı şəhərinin əsas qəsəbələri kimi tabii ki əhalisinin sayına göre fərqlənən Qaraçuxur, Bakıxanov, Binə, Biləcəri, Maştağa, Hövsan, Lökbatan, Mərdəkan ve Badamdart qəsəbələri xüsusi olarak fərqlənildi. Yoldaşlar, burada biz qeyd eləyəcəyik ki, Bakı şəhəri dəniz sahili əraziləri okean səviyyəsindən mənfi 27 metr aşağıda yerləşir. Bakı şəhərində orta temperatur yanvar ayı üçün müsbət 3-4 Selsi, iyul ayı üçün isə yay temperaturu 25-26 Selsi qiymətləndirilir. İllik yağıntıların miqdarı burada 247 mm hesab edilirdi. Və biz Bakı şəhəri ilə bağlı deyə bilərik ki, Bakıda ilin çox hissəsində güclü şimal küləyi, əsasən Xəzri və cənub-cənub-şərq küləyi külavar əsirdi. 1967-ci ildən şəhərdə metropoliten fəaliyyət göstərir. Arxeoloji, belə deyək, qazıntılar zamanı Abşeron yarımadasında qədim belə deyək, dövlətlərin yaşayış məskənlərinin olduğunu göstərirdi və Bakı şəhərində 5-ci əsrdən insanlara məlum idi. Bakının tarixi memarlıq abidələrinin ən mühri təbii ki, İçəri şəhər kompleksidir. Burada müxtəlif dövrlərə aid 50-dən çox tarixi memarlıq abidələri, həmçinin Şirvanşahlar Sarayı, 12-ci əsrə aid Qız Qalası, 11-ci əsrə aid Sınıq Qala və s. vardır. Bakı şəhərində 124 xəstəxana, 390 məktəbə qədər müəssisə, 365 orta ümumi təhsil müəssisəsi və 125 kütləvi kitabxana, həmçinin 32 muzey və 1215 sənaye müəssisəsi mövcud idi. Və bununla da Azərbaycanın iqtisadi potensialına görə ən böyük iqtisadi coğrafi rayonu hesab edilirdi. Yoldaşlar, növbəti iqtisadi coğrafi rayonumuz hesab olunur Abşeron iqtisadi rayonu, gəlin nəzər yetirək. Sahəsi 3 tam 173 min kilometr kvadrat, əhalisinin sayı isə 578 tam 18 min nəfər hesab olunur. Bir iqtisadi rayonun tərkibinə müvafiq olaraq Sumqayıt şəhəri, şəhər ərazi dairəsi, həmçinin biz burada Abşeron və Xızı inzibati rayonlarının adını çəkə bilərik. Abşeron inzibati rayonunun mərkəzi şəhəri Xırdalan, Xızı inzibati rayonunun mərkəzi şəhəri isə Xızı şəhəri hesab edilirdi. Burada ölkənin iri sənaye mərkəzləri olan, deməli Sumqayıt və Abşeronun mərkəzi olan Xırdalan şəhərləri yerləşir. İqtisadi rayonun tərkibi, deməli rayon müvafiq olaraq ölkənin şərqində Bakı şəhəri ilə qonşuluq mövqeyində təbii ki dururdu. Belə mövqe regionun inkişafında əlverişli şərait yaradırdı. Şəhər əhalisinin xüsusi çəkisi 91 tam 19%, ərazinin mənimsənilməsi, əhalinin sıxlığına, infrastruktur sahələrinin həmçinin inkişafına və sosial-iqtisadi inkişafa görə Abşeron Bakı iqtisadi rayonu istisna olmaqla digər iqtisadi rayonlardan üstün hesab edilirdi. Burada da yenə eyni qaydada neft və təbii qaz, əhəng daşı, sement xammalı, kvars və tikinti qumu, həmçinin Abşeronun əsas təbii sərvətləri hesab edilirdi. Burada sənayenin bir çox sahələri inkişaf etmişdi. Bura yenə neft qaz hasilatı, neft kimya, kimya, metallurgiya və elektrotexnika iqtisadi rayonda sənayenin əsas ixtisaslaşmış sahələri idi. Elektroenergetika yerli tələbatı ödəmirdi. Kənardan gətirilən qara və əlvan metallar, tikinti materialları, yüngül və yeyinti sənayesi, xammalları emaldan keçirilirdi. İqtisadi rayonda olan sənaye müəssisələrinin əsas hissəsini Sumqayıt və Xırdalan şəhərlərində yerləşirdi. Kənd təsərrüfatının əsası şəhər ətrafı təsərrüfat komplekslərinə daxil olan yenə südlük, ətlik, maldarlıq, həmçinin broiler təsərrüfatı, quşçuluq, qoyunçuluq, tərəvəzçilik, xüsusən də biz burada deyə bilərik bostancılıq, üzümçülük və quru subtropik meyvəçilik təşkil edirdi. Zeytun, badam, püstə, əncir, ağ şanı və qara şanı üzüm sortları becərilən əsas kənd təsərrüfatı məhsulları idi. İqtisadi rayonun dağlıq hissələrində yay otlaqları, düzən hissələrində isə
qış otlaqları mövcud idi. Mən indi isə burada yerləşən əsas şəhər Sumqayıt şəhəri haqqında və Abşeron və Xızı inzibati rayonları haqqında məlumat verməyə çalışacağam. Deməli, bilirsiniz ki, Sumqayıt şəhəri Abşeron yarımadasının şimal-qərbi hissəsində Xəzər dənizinin sahillərində yerləşir. Bakıdan 35 km şimal-qərbdə Sumqayıt çayının mənsəbində ovalıq sahədə salınmışdır. Yoldaşlar, iqtisadi potensialına görə Sumqayıt ölkədə ikinci, əhalisinin sayına görə isə üçüncü yeri tutur Gəncə şəhərindən sonra. Burada biz qeyd edəcəyik ki, şəhərin sahəsi 80 kilometr kvadrat, əhalisinin sayı 318,7 min nəfər, şəhər ərazi dairəsində əhalinin sıxlığı isə hər kvadrat kilometrdə 3984 nəfərə qədərdir. Bundan əlavə biz deyə bilərik ki, burada da Azərbaycan şəhərində olduğu kimi müxtəlif xalqların nümayəndələri, Azərbaycanlılar, Ləzgilər, Ruslar, həmçinin bu hissədə biz qeyd edə bilərik, talışlar üstünlük təşkil edirdi. Şəhər təbii ki, ərazi dairəsinin daxilində Hacı Zeynalabdin Tağıyev və Corat qəsəbələri bu şəhərin tabiçiliyində hesab olunurdu. Şəhər özü quru subtropik iqlim zonasında yerləşirdi. Yanvar ayının orta temperaturu 3,1 selsi, iyul ayında isə 24,6 selsi hesab edilirdi. İllik yağıntıların miqdarı burada 185 millimetr hesab edilirdi. Sumqayıt 1949-cu ildə şəhər statusu almışdı. Şəhərdə 116 sənaye müəssisəsi fəaliyyət göstərir, 52 ümum təhsil məktəbi, 57 məktəbə qədər uşaq müəssisəsi və 17 klub, 22 kitabxana, 2 muzey və 17 səhiyyə müəssisəsi var idi. Əsas ali və orta təhsil mərkəzləri Sumqayıt şəhəri daxilində Dövlət Universiteti, Azərbaycan Milli, deməli, Müəllimlər İnstitutu, Sumqayıt filialı, Texnologiya İnstitutu, Sumqayıt Dövlət Texniki Kolleci aiddir. Azərbaycan Memarlıq Milli Üzrüstüm Elmlər Akademiyasının Polimer Materialları İnstitutu, Azərkimya Layihə İnstitutları burada yerləşir. Burada boru prokat zavodu, alüminium zavodu, kimya və yüngül yeyinti sənaye müəssisələri iqtisad rayonunun əsasını təşkil edirdi. Abşeron belə deyək, inzibati rayonu, baxın biz bu hissədə qeyd edirik, müvafiq olaraq 1963-cü ildə təşkil edilmişdi. Abşeron rayonu Böyük Qafqazın cənub-şərqi hissəsini tutur. Abşeron yarımadasının qərbi və Qobustan alçaq dağlıq sahəsində yerləşir. Sahəsi 1361,4 min kilometr kvadrat, əhalisinin sayı isə 195,1 min nəfər hesab edilirdi. Həmçinin burada biz deyə bilərik ki, onun əsas mərkəzi şəhəri Xırdalan şəhəri hesab edilirdi. Əhalinin sıxlığı hər kvadrat kilometrdə 143 nəfər hesab olunurdu. Burada bir şəhər, 8 qəsəbə, 6 kənd ərazi dairəsi və 7 kənd yaşayış məntəqəsi mövcud idi. Rayonun reliefində quru dərələr, yarğanlar, təpələr və çökəkliklər geniş sahə tuturdu. Burada yoldaşlar, Xəzər sahilləri okean səviyyəsindən, baxın bu hissədə, mənfi 27 metr təbii ki aşağıdaydı. Cənub şərqdə kiçik hərəmi ələt tirəsi uzanırdı. Bu ərazilərin daxilində təbaşir, paleogen, neogen və antropogen çöküntülər yayılmışdı və çoxlu palçıq vulkanları mövcud idi. Onların arasında Yanardağ, Məmmədli kəndi yaxınlığında yerləşirdi və Torağay vulkanı 400 metr yüksəkliyə malik idi. Rayonun düzən ərazilərində biz qeyd edəcəyik ki, formalaşmışdı quru, subtropik. Qalan ərazilərində isə mülayim isti iqlim hakim idi. Yanvarın orta temperaturu 2,5 selsi, iyulda 26 selsi, yağıntıların miqdarı isə 110 mm-lə 550 mm arasında olurdu. Rayon ərazisinin çay şəbəkəsi əsasən seyrək və bu çaylar yayda quruyurdu. Bundan əlavə biz deyə bilərik ki, onlara əsasən Pirsaat çayı, Sumqayıt çay və Ceyran keçməz aid idi və onların qoyuları aid idi. Masazır gölü və Ceyran batan su anbarı rayonun ərazisinin iri su hövzələridir. Abşeronda Bozqonur, Şorakətvari Bozqonur, Şabalıdı və Dağlıq Dağətəyə bölgələrdə dağ şabalıdı torpaqlar yayılır. Yarım səhərə və quru çöl iqlimi bitkiləri geniş ərazidə yayılmışdı. Burada heyva, nar, belə deyim, quru subtropik meyvələr, həmçinin xüsusən də heyvanat aləmində yenot, çöl sıçanı, sürünənlər, kəklik, göyərçin, qaraqarın, bağrı qara quşlara aid edilirdi və burada Abşeronun kənd təsərrüfatında dənli, bostan tərəvəz bitkiləri, zeytun, üzüm, kartof becərilirdi. Əsas sənaye müəssisələrinin tərkibinə Xırdalan şəhərində yerləşən, əsasən
rayonda az bentonit, mətanət A, duz zavodu Masazırda və ət emalı şirkətləri fəaliyyət göstərirdi. Biz Xızı İnzibati rayonundan danışsaq, bilirsiniz ki, 1930-cu ildə bu rayon təşkil olunmuşdu. Xızı rayonu müvafiq olaraq 1956-cı ildə ləğv olunaraq ərazisi Sumqayı şəhərinə Siyəzən, Dəvəçi, Şabran və Mərəzə Qobustan rayonlarına verilmişdi. Bundan əlavə, baxın, Siyəzən, Qobustan, Sumqayıt şəhərinə verilmişdi. 1990-cı ildə yenidən bərpa edilmişdi. Rayon Böyük Qafqazın şimal şərq yamacında yerləşir və şərqdən Xəzər dənizi ilə əhatə olunur. Xızı rayonu Azərbaycan-Rusiya ilə birləşdirən nəqliyyat yolların üzərindədir. Sahəsi 1853 km kvadrat, əhali sayısı 15,3 min nəfər, o cümlədən şəhər əhalisi 7,7 min nəfər, kənd əhalisi 7,6 min nəfər hesab olunurdu. Mərkəzi təbii ki Xızı şəhəridir. Əhalinin sıxlığı 1 kvadrat kilometrə 8 nəfərə yaxındır. Rayonda 1 şəhər, 3 qəsəbə və 8 kənd ərazi dairəsi 25 kənd yaşayış məntəqəsi var idi. Əhalisinin sayına görə Kiləzi 3,3 min nəfər, Şurabad 1,9 min nəfər, Altağac 1,2 min nəfər, qəsəbələri və Sitalçay, Yeni Yaşma kəndləri fərqlənir. Rayonun reliefində alçaq dağlıq və düzənliklər üstünlük təşkil edirdi. Ən yüksək nöqtə, deməli, Dübrar silsiləsində Dübrar dağı 2205 metr. Ərazinin yaşma giləzi xəttində Xəzər sahilinə qədər olan hissəsi okean səviyyəsindən mənfi, baxın bu hissədə 27 metrə qədər aşağıdaydı. Geoloji quruluşunda burada Mezozoy dövrünün təbaşir, Kaynozoy erasının paleogen, neogen və antropogen çöküntüləri geniş yayılmışdı. Düzənliklərdə yaranan quru subtropik iqlim dağlıq əraziləri doğru mülayim isti iqlimə tipinə keçirdi. Yanvarın orta temperaturu düzənliklərdə 2,5 Selsi, dağlarda mənfi 4,5 Selsi. İyulda isə düzən ərazilərdə 26, dağlarda isə 19 Selsi qeydə alınırdı və il ərzində 110-550 mm arasında yağıntı düşürdü. Biz qeyd edəcəyik ki, rayon ərazisində Ataçay, Tuğ, Sumqayıt çayları axır. Çoxlu bulaqlar vardır. Yayılmış əsas torpaq tipləri Şorakətvari Bozqonur, Şabalıdı, Açıq Şabalıdı və Tün Şabalıdı tiplərə aiddir. Əsasən yarımsəhra quru çöl bitkiləri bitir və Xızı rayonunun şimal-qərb hissəsində meşələr və dağ çəmənlikləri, baxın bu hissədə mövcuddur. Burada onların qorunması üçün Altağac Milli Parkı və Altağac Qoruğu yaradılmışdır. Milli Parkın bir hissəsi Siyəzən, belə deyim, rayonun ərazisində keçir ki, bu da müvafiq olaraq Quba-Xaçmaz İqtisadi Coğrafi rayonuna aid edilirdi. Əsas heyvan növlərinə bu hissələrdə qonur ayı, çöl donuzu, cüyür, yenot, çöl siçanı, quşlardan berkut, kəklik aiddir. Çoxlu sürünənlər ərazidə yaşayırdı. Xızı rayonunun kənd təsərrüfatının əsasını dənli bitkilər. Burada bostan tərəvəz məhsulları, üzüm və kartof becərilirdi. Yoldaşlar heyvandarlıqda maldarlıq və qoyunçuluq əsas yer tutur. Sənaye müəssisələri azdır. Bu ərazi, bu sahə zəif inkişaf etmişdir. Son vaxtlar rayonda istirahət və turizm mərkəzləri yaradılır. Gələşər, bizim növbəti, təbii ki, iqtisadi coğrafi rayonumuz hesab edilir. Quba Xaçmaz İqtisadi rayonu. Sahəsi 6,96 min kvadrat kilometr, əhalisi 558,7 min nəfərdir. Tərkibinə, təbii ki, Siyəzən, Şabran, Xaçmaz, Qusar və Quba inzibati rayonları daxildir. Rayonun Xəzər dənizinə birbaşa çıxışı vardır. Azərbaycanın Rusiya ilə birləşdirən nəqliyyat kommunikasiya xətləri bu rayonun ərazisindən keçir və buna görə də iqtisadi rayonun iqtisadi coğrafi mövqeyi əlverişli hesab edildi. Biz bu iqtisadi coğrafi rayonun daxilində neft və təbii qaz, yanar, şist, qum, tıngıl, cil və regionun əsas sərvətləri kimi qiymətləndirəcəyik. Meşələr rayon ərazisinin 10-11%-ni örtürdü. Burada qalaltı mineral bulağı, Xəzər dənizinin sahilində, Xaçmaz ərazisində Nabran yalama istirahət zonası, meşələr və qumluqlar əsas istirahət zonaları hesab edilirdi. Rayonda tərəvəçilik, buna biz gec yetişən tərəvəçilik, tumlu meyvəçilik, alma armud, kənd təsərrüfatının ixtisaslaşmış sahələri idi. Xaçmaz, Siyəzən və biz Şabran rayonlarında, deməli üzüm, Qusar rayonunda dəmiyə şəraitində kartof,
İqtisadi rayonun hər yerində taxıl əkilirdi. Düzən ərazilərdə südlük, ətlik maldarlığın, dağlıq rayonlarda qoyunçuluğun əsas mərkəzləri hesab edilirdi. Siyəzən, Xatmaz və Quba rayonlarında quşçuluq kompleksləri fəaliyyət göstərirdi. Meyvə-tərəvəz konservi istehsalı üçün Xatmaz və Qubada konserv zavodları, xalça toxuma müəssisələri Quba, Qusar və Xatmazda yerləşirdi. Xatmazda taxıl, Qubada müvafiq olaraq süd belə deyim, məhsulları emal edilirdi. Siyəzəndə neft və təbii qaz hasilatı Xatmazda və Qubada isə müvafiq olaraq elektrik enerjisinin təminatı üçün modul tipli istilik elektrik stansiyaları var idi. Xatmaz və Quba şəhərləri sənaye mərkəzləri hesab edilirdi. Biz yoldaşlar Quba-Xatmaz İqtisadi Coğrafi rayonunda ilk əvvəl danışacaq təbii ki Siyəzən İnzibati rayonundan gəlin nəzər yetirək. Siyəzən İnzibati rayonu gördüyünüz kimi 1940-cı ildə təşkil edilmişdi. 1959-cu ildə ləğv olunaraq ərazisi Şabran rayonunun tərkibinə qatılmışdı. 1992-ci ildə isə yenidən bərpa edilmişdi. Siyəzən Samur Dəvəçi ovalığı Şabran ovalığında Xəzərin sahilində yerləşirdi. Rayonun sahəsi 703,4 km2, əhalisinin sayı 38,9 min nəfər, o cümlədən şəhər əhalisi 23,4 min nəfər və kənd əhalisi müvafiq olaraq 13,6 min nəfər təşkil edirdi. Mərkəzi müvafiq olaraq Siyəzən şəhəri hesab olunurdu. Əhalinin sıxlığı hər kvadrat kilometrdə 56 nəfərə hesab edilirdi. Rayonda bir şəhər, təbii ki Siyəzən, bir qəsəbə, 9 kənd ərazi dairəsi və 32 kənd yaşayış məntəqəsi vardı. Burada müvafiq olaraq Gil-Gil çay qəsəbəsində 1000 nəfər əhali yaşayırdı. Əhalisinin sayına görə yeni kənd, böyük həmiyə, Zarat və Eyni Bulaq kəndləri fərqlənirdi. Rayonun relyefi cənub-qərbdə alçaq dağlıq və belə deyim, sahələrdən ibarət idi. Şimal-şərq hissə Samur Dəvəçi, yəni Şabran ovalığının daxilində Xəzərin sahili ərazilərində okean səviyyəsindən mənfi 27 metr aşağıda yerləşirdi. Dübrar silsiləsinin cənub-şərq kənarları Siyəzən rayonu ərazisində mütləq hündürlüyü 1283 metrə çatırdı. Burada Vərəftə silsiləsi Sərəkü dağı 958 metr rayonun ərazisindən başlanırdı. Geoloji quruluşuna görə burada Mezoy dövrünün təbaşir, həmçinin Kaynozoy erasının neogen və antropogen yaşlı çöküntüləri yayılmışdı. Faydalı qazıntılarından Siyəzəndə neft və təbii qaz, əhəng daşı və çınqıllar, gil yataqları vardı. Müalicə əhəmiyyətli mineral sulara biz burada adını seçə bilərik. Qalaltı səthə çıxırdı. Ovalıq və dağətəyi zonalarda yarımsərə quru çöl, alçaq dağlıq sahələrdə qərb tərəfdə isə yay quraq keçən mülayim isti yaranırdı. Havanın orta temperaturu yanvar ayında 1,5 selsi, iyulda isə 23-25 selsi arasındaydı. Yay ayları isti və quraq keçirdi, yağıntıların illik miqdarı düzən bölgələrdə 200-400 mm hesab edilirdi. Rayonun ərazisindən axan Gilgil və Ata çayları Xəzər dənizinə tökülür və bu ərazilərdə dağlarda qəhvəyi dağ meşə, aşağı hissələrdə müvafiq olaraq şabaldı və açıq şabaldı, ovalıqlarda isə bozqonur torpaqlar, sahildə isə qumluqlar müvafiq olaraq yayılmışdı. Yoldaşlar, əsas bitki örtüyü yovşanlı şoranotlu yarım səhralar və dəniz sahilində qumluqlarda bir qumluq bitkilərindən ibarət idi. Heyvanat aləmi tülkü, boz dovşan, yenot çöl sıçanı, quşlardan göyərçin, qaraqarın, bağrıqara və su quşları, yəni buralara qızılqaz, bəzbək, züllüt aid idi. Altağac Milli Parkının bir hissəsi Siyəzəndə yerləşirdi və rayonun təsərrüfat əsası neft sənayesi təşkil edirdi. Əlbəttə, burada dənli paxlalı bitkilər, meyvə tərəvəz, kartof, üzüm, bostan bitkiləri becərilirdi və heyvandarlıqda maldarlıq, qoyunçuluq, quşçuluq, balıqçılıq mühim əhəmiyyət kəsb edirdi. Burada Siyəzən neft, Siyəzən broiler, kərpic zavodlarının müəssisələri mövcud idi. Çaylardan çınqıl hasil olunurdu və Siyəzən rayonunun tarixi abidələri Tunc dövrünə aid, deməli nekropol, 5-6-cı əsrlərə aid Çıraqqala, Xəlil türbəsi 18-ci əsrdə, Kərvansara qalıqları 15-18-ci əsrlərdə, orta əsrlərə aid Dindax müdafiə qalası daxil idi. Növbəti rayonumuz hesab olunur, təbii ki, biz qeyd edəcəyik
Şabran rayonu. Gəlin Şabran rayonuna biz nəzər yetirək. Yoldaşlar, Şabran rayonu 1930-cu ildə təşkil edilmiş, 1963-cü ildə ləğv edilərək ərazisi Abşerona verilmişdi və 1965-ci ildə yenidən təşkil olunmuşdu. 2010-cu ildə yeni deməli Dəvəçi rayonu adlandırılmışdı. Şabran rayonu Böyük Qafqazın şimal şərq belə deyək yamaclarındadır. Azərbaycan Rusiya Federasiyası ilə birləşdirilən nəqliyyat kommunikasiya xətləri üzərində yerləşirdi. Şabran rayonu Azərbaycanın, biz qeyd edəcəyik ki, Rusiya Federasiyası birləşən nəqliyyat kommunikasiya xətləri üzərində yerləşdiyi üçün iqtisadi coğrafi mövqeyi əlverişli hesab edilirdi. Rayonun ümumi sahəsi 1088,2 km kvadrat, əhalisinin sayı 53,9 min nəfər, o cümlədən şəhər əhalisi 23,3 min nəfər, kənd əhalisi isə 30,6 min nəfər hesab edilirdi. Mərkəzi Şabran şəhəri hesab edilirdi. Burada rayonda bir şəhər, 16 kənd ərazi dairəsi və 68 kənd yaşayış məntiqəsi var idi. Rayondan axan Vəlvələ, Gilgil, Şabran, Dəvəçi çayları Xəzər dənizinə tökülür və Xəzər sahillərində Dəvəçi liman gölü, Ağzı Birçala gölü yerləşirdi. Bu göl xatırladaq ki, mənşəyinə görə lagun mənşəli hesab edilirdi. Şabran dağlıq sahələrdə qəhvəyi dağ meşə, dağ ətəyinə doğru dağ şabalıdı, şabalıdı və açıq şabalıdı. Ovalıq sahələrdə isə əsasən bozqonur və alüvial çəmən və çəmən meşə torpaqları dənizin sahillərində qumluqlar yayılmışdı. Yoldaşlar, Şabran rayonunun bitki örtüyü əsasən kollu seyrək meşəli çəmənliklərdən, yoxşanlı şoranotlu yarım səhralardan ibarətdir. Dağların yamacında fıstıq ağaclarından ibarət meşələr müvafiq olaraq yayılmışdı. Burada taxıl, tərəvəz, kartof, üzüm, bostan bitkiləri becərilirdi. Heyvandarlıqda maldarlıq və qoyunçuluq əsas yer tuturdu. Sənayenin əsasını emal və toxuculuq müəssisələri təşkil edir. Burada sənaye obyektlərinə Şabran Dəyirman Atıq Səhimdar Cəmiyyəti, Şabran Broiler Quşçuluq Fabriki, burada Pirəbədil Xalça belə deyək, sexi, süd qəbulu və emalı məntəqəsi daxildir. Çayların yatağında qum, çınqıl hasil olunurdu. Rayonun təbii tarixi abidələrinə dəmir dövrünə aid Ağmul yaşayış yeri 5-6 əsrlərə aid Çıraqqala, həmçinin Şabran şəhəri arxeoloji abidəsi, orta əsrlərə aid Almaztəpə, Dağbilici, Rustəpə yaşayış yerləri, 5 parmaq səddi və 19-cu əsrə aid məscidlər aid edilə bilər. Burada Çıraqqala və Şabran şəhəri tarixi memarlıq abidələri qoruq elan olunmuşdu və burada beynəlxalq turizm marşrutuna daxil edilmişdi. Şabran rayonunda Xəzərin sahili boyu yerləşən Samur Dəvəçi ovalığı okean səviyyəsindən mənfi 27 metrə qədər mütləq hündürlükdən dübrar silsiləsi 2205 metrə çatırdı. Əsas faydalı qazıntıları neft, çınqıl, qum belə deyək, aid idi. Müalicə əhəmiyyətli mineral sular sətə çıxırdı. Yarımsərə quru çöl iqlimi dağlara doğru getdikcə, təbii ki, burada şimalda yağıntılar bərabər paylanan mülayim isti, cənubda isə yayı quraq keçən mülayim isti iqlim tipləri, sonra isə qışı quraq keçən mülayim isti iqlim tipləri formalaşırdı. Yanvarın orta temperaturu mənfi 3, iyulda isə 14 selsi ilə 25 selsiyə qədər olurdu. Yayı quraq keçirdi, yağıntıların illik miqdarı 300-650 mm arasında düşürdü. Növbəti inzibati rayonumuz hesab olunur Xaçmaz inzibati rayonu yoldaşlar. Xaçmaz inzibati rayonu 1930-cu ildə təşkil olunmuş və 1963-cü ildə ləğv edilmişdi. Quba və Qusar rayonlarına verilmişdi. 1965-ci ildə yenidən təşkil edilmiş Xaçmaz rayonu Azərbaycanın Rusiyaya gedən yolları üzərində əlverişli iqtisadi coğrafi mövqeydə yerləşir. Yoldaşlar, şimalda Rusiya Federasiyası ilə həmsərhəddir. Gördüyünüz kimi, burada deməli, Xəzər dənizinin suları ilə şərq sahilləri yuyulurdu. Bu ərazilərdə antropogen yaşlı çöküntülər üstünlük təşkil edirdi. Rayonda yarım sərə və quru çöl, qərbində yayı quraq keçən mülayim isti iqlimləri ilə əvəz olunurdu. Orta temperatur yanvarda 1-2 selsi, iyulda 23-24 selsidir. Yağıntıların illik miqdarı 300-450 mm əsasən payızda düşürdü. Rayonun deyək ki, ərazisindən axan Samur çay, Qusar çay, Qudyal çay, Qara çay və Vəlvələ çayları Xəzər hövzəsinə aid edilirdi və qərbində Samur Dəvəçi kanalı müvafiq olaraq gördüyümüz kimi
bu ərazilərdən keçirdi və Samur dəvəsi kanalları torpağın su arılmasında xüsusi əhəmiyyət kəsb edirdi. Ərazinin daxilində çəmən meşə şabalıdı, atlıq şabalıdı, xaçmazda yayılan əsas torpaq tipləri hesab edilirdi. Burada çəmənli kökolluqlar yayılmışdı. Sahil boyu düzənliklərdə geniş meşələr var idi. Heyvanlar aləmi çöl donusu, yenot, qırqovul, qutan, ördək, kəklik və s. aid edilirdi. Sahil boyu sular xüsusi balıqlı dövləri. Bunlara deməli, külmə, çəki, kilkə, şamayı və s. aid ediləcək. 2012-ci ildə ərazinin daxilində Samur Yalama Milli Parkı yaradılmışdı. Xatmazın kənd təsərrüfatında dənli bitkilər, əsasən buğda becərilməsi, tərəvəçilik, bunlara biz geçən tərəvəçilik deyirik, meyvəçilik və heyvandarlıq mühüm yer tuturdu. Rayonda bilirsiniz ki, kartof, günəbaxan, üzüm, bostan bitkiləri becərilirdi. Bu rayonun daxilində Qafqaz konserv zavodu, üzüm emalı zavodu, çörək kombinatı, pivə zavodu fəaliyyət göstərirdi. Çayların yatağında qum çınqıl hasil olunurdu. Xatmaz rayonu ərazisində dəmir dövrünə aid şəhərgah yaşayış yeri Tel kəndində. Müqtədir Təpə yaşayış yeri 9-13-cü əsrlərdə Tunc dövrünə aid Padar Təpə yaşayış yeri və 19-cu əsrə aid kilsə Şıxlar kəndinin ətrafında 15-ci əsrə aid Şeyx Yusif türbəsi, 16-cı əsrə aid məscid, 6 gülüşəli türbə, 19-cu əsrə aid abidələr mühafizə edilirdi. Xaçmaz rayonunun sahəsi 1046 kilometr kvadrat, əhalisinin sayı 164,5 min nəfər, o cümlədən şəhər əhalisi 64,1 nəfər, kənd əhalisi isə 100,4 min nəfər təşkil edirdi. Mərkəzi Xaçmaz şəhəri idi. Əhalinin sıxlığı 1 kvadrat kilometrdə 157 nəfər böl kilometr kvadrat hesab edilirdi. Rayonda 2 şəhər, 12 müvafiq olaraq qəsəbə, 24 kənd ərazi dairəsi və 137 kənd yaşayış məntəqəsi var idi. Əhalisinin sayına görə Xudat şəhəri şimal hissədə 15,8 min nəfər, Yeni Həyat, Müqtədir, Arzu qəsəbələri, Qusartay, Köhnə Xaçmaz və Yalama, Çarxı, Nərəcan, Ləcət və Qaraqurdlu kəndləri fərqlənirdi. Növbəti inzibati rayonumuz müvafiq olaraq hesab edilirdi. Quba inzibati rayonu. Gəlin nəzər yetirək. Yoldaşlar, 1930-cu ildə təşkil edilmiş Böyük Qafqazın şimal-şərq yamaclarında Baş Qafqaz silsiləsinin su ayrıcı xətti ilə Samur Dəvəçi ovalığı müvafiq olaraq Samur Dəvəçi ovalığı ərazisi daxilində, yəni işte ovarlığı arasında yerləşirdi. Rayonun sahəsi 2574 kilometr kvadrat, əhalisinin sayı 157,6 min nəfər, o cümlədən şəhər əhalisi hesab edilirdi 38,7 min nəfər, kənd əhalisi isə 118,9 min nəfərdir. Mərkəzi müvafiq olaraq Quba şəhəri hesab edilirdi. Əhalinin sıxlığı 61 nəfər böl kilometr kvadrat idi. Burada biz deyə bilərik ki, rayonda bir şəhər, 7 qəsəbə, 27 kənd ərazi dairəsi və 149 kənd yaşayış məntəqəsi var idi. Rayonun relyefi əsasən dağ ətəyi və maili düzənliklərdən ibarət idi. Samur dəvəsi, yəni Şabran ovalığı ərazinin şərq hissəsində yerləşirdi. Cənub şərqdə sərhəd Baş Qafqaz silsiləsinin su ayrıcısı boyu keçirdi. Baş Qafqaz silsiləsinə paralel olaraq müvafiq olaraq yan silsilə uzanırdı. Burada deməli yarımsa yerfi, mıx dökən təngi silsilələri qollar formasında ayrılırdı. Yoldaşlar, rayon ərazisində Qızılqaya 3726, Babadağ 3629, Şahnəzər dağları 2874 metr zirvələr yüksəlirdi. Geoloji yaşına görə burada Mezozoy mərhələsinin Yura, həmçinin Təbaşir, Kaynozoy mərhələsinin Neogen və Antropogen çöküntüləri yayılmışdı. Faydalı qazıntılar əsasən yanar şist, çınqıl, qum, gil ehtiyatları aid edilirdi və mineral bulaqlar səthəyə çıxırdı. Quba rayon ərazisi daxilində düzənlik və dağətəyi sahələrdə yağıntıları bərabər paylanan mülayim isti iqlim, yüksək dağlıqda yaya deməli, qışı quraq keçən soyuq və dağ-tundra iqlimi hakim idi. Yanvarda orta temperatur mənfi 2 selsidən mənfi 14 selsiyə qədər, iyulda isə 5 selsidən 23 selsiyə qədər dəyişildi. Yağıntıların illik miqdarı düzənlik ərazilərdən dağlara doğru 500 mm-dən 900 mm-ə qədər artırdı. Əsas hissəsini əsasən ilin soyuq dövrünə tərəf, yəni payız aylarında qəbul edirdi. Rayon ərazisindən axan Qudyalsay,
Müvafiq olaraq Qusarçay və Qaraçay Vəlivələ çayları Xəzər dənizi hövzəsinə aid edilir. Əsasən burada torflu və çimli dağ çəmən dağlıq ərazilərdə, qonur və qəhvəyi dağ meşə orta dağlıq ərazilərdə və dağ çəmənliklərində müvafiq olaraq subalp alp çəmənlikləri geniş sahə tuturdu. Burada, yəni alp və subalp çəmənliklərinin altında fıstıq və ləs və dağ ətəyinə doğru quraqlığa dözümlü palıd ağacları üstünlük təşkil edirdi. Enli yarpaqlı meşələr burada geniş yayılmışdı. Quba ölkənin əsas meyvəçilik rayonu kimi tanınır. 2011-ci ildə 14.480 hektar sahədən 117.480 ton belə deyək, meyvə və gilə meyvə yığılmışdı. Rayonun kənd təsərrüfatında dənli, bostan bitkiləri, tərəvəz bitkiləri, günə baxan üzüm, kartof becərilirdi. Burada belə deyək, konsentrat sexi, 4 meyvə emalı sexi mövcud idi. Sonuncu inzibati rayonumuz bu iqtisadi rayonun daxilində Qusar inzibati rayonudur. Gəlin nəzər yetirək. Qusar rayonunun sahəsi 1500 deyək ki 42 kilometr kvadratdır. Əhalisi deməli 90,5 min nəfərdir. O cümlədən şəhər əhalisi 19,5 min nəfər, kənd əhalisi isə 71,9 min nəfər təşkil edir. Mərkəzi Qusar inzibati rayonudur və əhalinin milli tərkibi Azərbaycanlılar, Ləzgilər və ya Türklər və Xınalıqlar bir üstünlük təşkil edirdi. Rayonda bir şəhər, bir qəsəbə, 27 kənd ərazi dairəsi və 88 kənd yaşayış məntəqəsi vardır. Samur qəsəbəsində təbii ki, Qusar rayon ərazisində 2,1 min nəfər əhali yaşayır. Əhalinin sayına görə Hil, İmamqulu kənd, Urva və Gədə Zeyxur kəndləri xüsusi olaraq fərqlənirdi. Qusar inzibati rayonu 1930-cu ildə yaradılmış, yarandığı dövrdən 1938-ci ilə qədər Hil rayonu adlanmışdı. Qusar rayonu Böyük Qafqazın şimal-şərq yamaclarında yerləşir. Rayonda biz qeyd edəcəyik, Baş Qafqazın şimal-şərq yamaclarında yerləşdiyi üçün bir sıra dağlar su ayırıcı xəttdən Basamır-Abşeron ovalığına qədər uzanırdı. Rusiya ilə dövlət sərhəddi boyu Sudur, belə deyək, silsiləsi yerləşirdi. Yoldaşlar, bu ərazilərin daxilində rayonun şimal-şərq kənarları boyunca deməli, Qusar maili düzənliyi və cənub qərb hissədə Baş Qafqaz və yan silsilə Şah Dağ zirvəsi 4243 və Yarıdağ 4116 metr yerləşirdi. Ərazinin geoloji quruluşunda Mezozoy dövrünün Yura, orta dağlıqlarına təbaşir, Qusar maili düzənliyində neogen və düzənliklərə doğru antropogen yaşlı qumlu əhəngdaşlı çöküntülər yayılmışdı. Düzənlik və dağ ətəyi sahələrdə yağıntıları bərabər paylanan mülayim isti iqlim, dağlıq ərazilərdə soyuq və dağ tundra iqlimləri ilə əvəzlənirdi. Burada yanvar ayının orta temperaturu düzənliklərdə 1 selsiyə, yüksək dağlığa mənfi 14 qədər azalırdı. İyulda müvafiq olaraq 22 selsiyə və 25 selsiyə qədər müşahidə olunurdu. Düzənliklərdə 22, dağlarda 5 selsiyə qədər azalırdı. İllik yağıntının miqdarı bu ərazilərdə düzənliklərdən dağlara doğru 500 millimetrdən 900 millimetrə qədər artırdı. Rayon ərazisindən axan Samur çay, Qusar çay, Xəzər dənizi hövzəsinə tökülürdü və Samur-Abşeron kanalı Samur qəsəbəsi yaxınlığından başlayırdı. Yoldaşlar, burada yayılan torpaqlara, dağlıq ərazilərdə torflu və çimli dağ çəmən, orta dağlıqda qonur meşə və qəhvəyi dağ meşə torpaqları, karbonatlı dağ meşə torpaqları və düzənliklərə doğru alüvial çəmən torpaq tipləri aid edilirdi. Dağlarda bitki örtüyü, alp və subalp çəmənliklərində, maili düzənliklərdə isə enli yarpaqlı meşələrə tərkibinə fıstıq, palıd, vələs ağacları aid idi. Çəmən və kolluqlar geniş sahə tuturdu. Rayonda Şah Dağ Milli Parkı, Qusar Yasaqlığı, Qusar rayonunun kənd təsərrüfatında isə dənli və paxlalı bitkilər əsasən də buğda becərilirdi. Tərəvəzçilik gec yetişən, həmçinin bu ərazilər daxilində meyvəçilik, tumbu və heyvandarlıq, maldarlıq və qoyunçuluq inkişaf elətdirilmişdi. Bundan başqa rayonda kartof, üzüm, həmçinin sənayedə konserv zavodu, şərab emalı zavodu fəaliyyət göstərirdi. Meyvə tərəvəz təbii ki, belə deyək, soyuducuları burada mövcud idi. Rayonun ərazisində Həzrə kəndi ətrafında gəlin nəzər yetirək. Müvafiq olaraq Həzrə kəndi ətrafında 1544-cü ilə aid Şeyx Cüneyd məqbərəsi
və Qalaxur yaşayış yeri, 4-cü, deməli 16-cı əsrlər tarixinə aid qədim memarlıq abidələri mövcud idi. Yoldaşlar, bu ərazilərin daxilində biz qeyd edəcəyik ki, orta əsrlərə aid Kəlaysuvar yaşayış yeri Samur qəsəbəsində, həmçinin biz Samur qəsəbəsi daxilində Qızılgül və Ağanxantəpə yaşayış yerləri, 7 qardaş, 1 bacı yaşayış yeri, müvafiq olaraq 17-ci əsrə aid Xudat qalası və 18-19-cu əsrlərə aid məscidlər və memarlıq abidələri mövcud idi. Bu da oldu bizim Quba-Xaçmaz İqtisadi Coğrafi rayonumuz. Növbəti müvafiq olaraq İqtisadi Coğrafi rayonumuza gəlin nəzər yetirək. Bu İqtisadi Coğrafi rayonumuz Böyük Qafqaz, deməli, təbii vilayətinin daxilində yerləşən Şəki-Zaqatala İqtisadi rayonudur. Yoldaşlar, sahəsi 8,84,000 kvadrat kilometr, əhalisinin sayı 630,4,000 nəfərdir. Tərkibinə Balakən, Zaqatala, Qax, Şəki, Oğuz və Qəbələ inzibati rayonları və Respublika əhəmiyyətli Şəki şəhəri aiddir. Burada biz deyəcəyik ki, Şəki-Zaqatala Böyük Qafqazın cənub yamaclarında yerləşir. Onun sərhədləri şimaldan Baş Qafqaz silsiləsindən keçməsi qonşu Rusiya ilə əlaqələrdə çətinlik yaradırdı. Polimetal filiz yataqları Zaqatala, Balakəndə Mazımçay, Katexçay, Kastav və Filizçay mədənləri hesab edilirdi. Qum, çıngıl, cil, cips, meşə ehtiyatları təsərrüfatın əhəmiyyətinə artırırdı. Əlverişli iqlim şəraiti, mineral bulaqlar, meşələr, həmçinin tarix memarı qabidələri mühüm rekreasiya və turizm ehtiyatları hesab edilirdi. İqtisadi rayonda yüngül və qida sənayi sahələri daha yaxşı inkişaf etmişdi. Qida sənayesi müəssisələrinə meyvə tərəvəz konservləri, şirniyyat, şərab, tütün, fındıq, çay, ət süd məhsulları istehsal olunurdu. Qəbələ inzibati rayonu daxilində konserv kombinatı fəaliyyət göstərirdi. Şəki inzibati rayonu daxilində modul tipli istilik elektrik stansiyası yüngül sənaye daxilində Şəki İpək kombinatı ilə təmsil edilirdi. Burada ipək parçalar, burada pərdələr, kəlağaylar, yaylıqlar toxunurdu. İqtisadi rayonda tütün, qərzəxli adlandırılan qoz sındıq şabalıd, taxıl, xüsusən də yazlıq, taxıllar becərilirdi. Həmçinin bu ərazinin daxilində Zaqatala rayonuna çayçılıq, qızılgül, yəni gülçülük, fərtiksilik sahələri fəaliyyət göstərirdi. Maldarlıq və baramacılıq kimi heyvandarlıq sahələrinin əhəmiyyəti burada böyük idi. Qoyunçuluğun inkişafı üçün həm dağlıq ərazilərdə subarq alp çəmənliklərində yay, həm də düzən ərazilərdə qış otlaqları Acınohor Alçaq dağlığı istiqamətində mövcud idi. Qoyunçuluğun inkişafında biz qeyd elədik ki, örüş otlaqların xüsusi əhəmiyyəti var idi. Burada Yevlaxdan Balakən istiqamətində Yevlax-Balakən dəmir və avtomobil yolları İqtisadi rayonun digər əraziləri ilə əlaqələndirirdi. Şəki şəhəri İqtisadi rayonun əsas sənaye və elm mədəniyyət mərkəzi hesab edilirdi. Yoldaşlar, biz Balakən inzibati, yəni belə deyim, Şəki-Zaqatala İqtisadi Coğrafi rayonu daxilində İlk əvvəl danışacaq müvafiq olaraq Balakən İnzibati rayonunda. Balakən rayonun şimal-şərqində dağlıq, cənub-qərbində düzənlik relyef üstünlük təşkil edirdi və Böyük Baş Qafqaz silsiləsinin su ayrıcısından Quton dağı 3648 metr, Tinovrosu 3385 metr və Qori dağı 3070 metr zirvələr yüksəlirdi. Silsilədən Qubax, Böyük Qubax qolları ayrılırdı. Qanaq-Ərisay vadisinin bir hissəsi rayona daxil edilirdi. Düzənlik hissədə antropogen, dağlıq hissədə isə əsasən Mezozoy dövrünün təbaşir və yura çöküntülərinə rast gəlinirdi. Qanaq-Ərisay vadisi qışı quraq keçən mülayim isti iqlim hakimdir. Yuxarı qalxdıqca yağıntıları bərabər paylanan mülayim isti, bütün fəsillərdə bol yağıntılı soyuq iqlim və yüksək dağlıq zonalarda dağ tundra iqlimi formalaşmışdı. Yanvarda orta temperatur 1 selsi ilə -6 selsiyə qədər, iyulda isə 15 selsidən 25 selsiyə qədər olurdu. Yağıntıların indiki miqdarı düzən ərazilərdə 600, dağlıq ərazilərdə 1600 mm olurdu. Rayonda sıx çay şəbəkəsi mövcud idi. Burada Balakən çay və Mazım çayları hövzəsində Katex çayın aşağı axarında Balakən rayonundan keçirdi. Rayondan keçən çayların hamısı qanıq çayı hövzəsinə daxil idi. Burada dağlıq ərazilərdə çimli dağ çəmən, orta dağlıqda qonur və qəhvəyi dağ meşə, düzənliklərdə çəmən meşə torpaqları yayılırdı. Bunun səbəbi şirin yeraltı suların səthə çıxması hesab edilirdi. Rayonun şimalı və şimal şərqində meşələr
Bunların tərkibində palıd, fıstık, vələs geniş yer tuturdu. Yüksək dağlıq ərazilərdə subalp və alp çəmənlikləri yayılmışdı. Tağ keçisi, maral, cüyür, qonur ayı, köpkər, qarapaça, çöl donuzu, meşə və daşlıq dələsi, süleysin əsas heyvan növləri hesab edilirdi. Yoldaşlar, burada quşlardan Qafqaz tetrası, Qafqaz uları, kartal, şahin və qırqovul yaşayırdı. Zaqatala qoruğunun çox hissəsi Balakən rayonu ərazisində yerləşirdi. Yoldaşlar, Balakən İnzibati rayonu 1930-cu ildə təşkil edilmişdi və 1963-cü ildə ləğv olunaraq Zaqatala rayonunun tərkibinə daxil edilmişdi və 1965-ci ildə yenidən bərpa edilmişdi. Balakən Respublikanın şimal-şərq kənarında Böyük Qafqazın cənub yamaclarında Qanıq-Ərizay vadisində yerləşir. Şimalda Rusiya Federasiyası, cənubda və qərbdə Gürcüstan Respublikası ilə həmsərhəddir və rayonun sahəsi 923 kilometr kvadratdır. Əhalisinin sayı 92,1 min nəfər, o cümlədən şəhər əhalisi 10,4 min nəfər, kənd əhalisi 81,7 min nəfər təşkil edirdi. Mərkəzi Balakən şəhəri hesab edilirdi. Yoldaşlar, əhalinin sıxlığı 1 kvadrat kilometrdə 100 nəfərə yaxın. Rayonda bir şəhər, bir qəsəbə, 18 kənd ərazi dairəsi və 57 kənd yaşayış məntəqəsi var idi. Qabaqçöl qəsəbəsində 1000 nəfər əhali yaşayırdı. Əhalisinin sayına görə Katex, Qullarna, Mahamalar, Tülü, Hənəfi, Qaysa kəndləri fərqlənirdi. Rayonda kənd təsərrüfatının əsas sahələrinə taxılçılıq, tütünçülük, həmçinin qərzəxli meyvəçilik aiddir. Heyvandarlıqda maldarlıq, baramaçılıq və arıçılıq aparıcı yer tuturdu. Balakən Konserv Açıq Səhmdar Cəmiyyəti, Balakən Tütün belə deyək, Açıq Səhmdar Cəmiyyəti, kərpic və asfalt zavodları var idi. Rayonda polimetal filizinin Filizsay, Toros, deməli, belə deyək, Tenros, Kastax yataqları müəyyən edilmişdi. Balakən rayon ərazisində qədim memarlıq abidələri kimi bizim eradan əvvəl 2-ci, 1-ci əsrlərə aid küp qəbirlər, nekropolu, 5-ci, 7-ci əsrlərə aid yaşayış yerləri, xarabalıqlar və 12, 13-cü əsrlərə aid Pəri qalası, yeraltı su anbarı, 14-cü əsrə aid türbə və məscid, 16-cı əsrə, 17-ci əsrdən qalan dörd bucaqlı qala və 17, 19-cu əsrlərə aid minarəli məscid, məbəd 1780-ci il və 19-cu əsrdən qalan qala var idi. Növbəti rayonumuz hesab olunurdu müvafiq olaraq Zaqatala inzibati rayonu. Gəlin nəzər yetirək Zaqatala inzibati rayonuna. Yoldaşlar, Zaqatala inzibati rayonu müvafiq olaraq 1930-cu ildə təşkil edilmişdi. Rayon Böyük Qafqazın müvafiq olaraq cənub yamaclarında Qanıq-Ərizay vadisində yerləşirdi. Şimal-şərqdə Baş Qafqaz silsiləsi, su ayrıcı boyu Rusiya ilə cənub-qərbdə Qanıq çayı boyu Gürcüstanla həmsərhədi idi. Rayonun sahəsi 1348 kilometr kvadrat, əhalisinin sayı isə 121 tam onda 3 min nəfər, o cümlədən şəhər əhalisi 31 tam onda 6 min nəfər, kənd əhalisi isə 89 tam onda 7 min nəfər idi. Mərkəzi Zaqatala şəhəri hesab olunurdu. Rayonda bir şəhər, bir qəsəbə, 27 kənd ərazi dairəsi və 60 kənd yaşayış məntəqəsi var idi. Şimalda və şimal-şərqdə Baş Qafqaz silsiləsindən cənub yamacları və cənub-qərbdə Qanıq-Ərizay vadisi yerləşirdi. Baş Qafqaz silsiləsində Həmzəqov, Qutan dağı 3648, Çinçar, Mahatur, Qumbaş, Xutor dağı 2844 metr qolları ayrılırdı. Yoldaşlar, burada polimetal yataqlarından Katex və gil yataqları var idi. Qanıq-Ərizayda hakim, qışı quraq keçən mülayim istiqlim, yuxarı qalxdıqca isə yağıntıları bərabər paylanan mülayim isti, bütün fəsillərdə bol yağıntılı, soyuq və zirvələrdə dağıntılı iqlim tipi formalaşırdı. Orta temperatur yanvar ayında düzənliklərdə 1 selsi, yüksək dağlıqda -10 selsi. İyul ayı ən isti ay müvafiq olaraq düzənlikdə 24 selsi, dağlarda 5 selsi qeydə alınırdı. Yağıntıların iniş miqdarı düzənlikdə 600, dağlarda 1600 millimetrə qədər artırdı. Burada Katex, Tala, Muxax, Qara, Muğanlı çayları və Qanıq çayının həvzəsinə aid edilirdi. Əsasən düzənliklərdə çəmən, meşə, orta dağlığa doğru qəhvəyi və qonur dağ meşə, zirvələrdə, yəni yüksək dağlıqda çimli və torflu dağ çəmən torpaqları yayılmışdı. Kənd təsərrüfatı burada qərzəxli meyvəçilik, taxılçılıq, kartofçuluq, tərəvəzçilik üstünlük təşkil edirdi. Burada üzüm,
biz deyəcəyik, çay, tütün, günəbaxan və bostan bitkilər əkilirdi. Tarixi memarlıq abidələrə baxımından Qəbizdərədə Alban məbədi qalıqları, 2-ci, 6-cı əsrlər, yuxarı çardaqlarda Qız qalası mağarası, atəşpərəstlik məbədi 5-ci əsr, Mamruxda Alban kilisə qalıqları, həmsinin biz qeyd edəcəyik ki, 6-cı əsrə aid Əliyabad kəndində 17-ci əsrə aid məscid və minarə, Çar kəndində Çingiz qala 17-ci əsr, Şeytan qalası 17-ci əsr və məscid 17-ci əsrə aid idi. Rayon mərkəzində kilsə 1830-cu il, 19-cu əsrə aid məscidlər burada müvafiq olaraq Kələn, Təroba, Cümə və Həsənoba məscidləri aid edilirdi Zaqatala İnzibati rayonu daxilində. Yoldaşlar, bundan sonra biz qeyd eləyəcəyik. Təbii ki, Qax İnzibati rayonunu, bunu mən xüsusi olaraq diqqətinizə çatdırmaq istəyirəm. Həm öz, belə deyim, doğulduğum, boya başa çatdığım bir ərazi olduğu üçün, həm də, belə deyim, region bölgələrimizin, yəni Şəki Zaqatala İqtisadi Coğrafi rayonunun daxilində əsas inzibati rayonlardan biri olduğu üçün. Bilirsiniz ki, 1930-cu ildə təşkil olunub yenə Qax İnzibati rayonu, 1963-cü ildə ləğv edilərək Zaqatala rayonuna verilmişdi. 1964-cü ildə bərpa olunmuş İnzibati rayon Böyük Qafqazın cənub yamaclarında yerləşir. Burada biz deyirik ki, Şimal-Şərqdə Rusiya Federasiyası ilə Cənub-Qərbdə Qanıq çayı vadisəsi Gürcüstanla həmsərhəddir. Rayonun sahəsi 1493,8 km2, əhalisinin sayı 54,1000 nəfər idi. O cümlədən şəhər əhalisi 12,5000 nəfər, kənd əhalisi isə 41,6000 nəfər hesab edilirdi. Mərkəzi Qax şəhəri idi və əhalinin belə deyək, sıxlığı 1 kvadrat kilometrə 36 nəfər hesab edilirdi. Rayonda bir şəhər, 16 kənd ərazi dairəsi, 58 kənd yaşayış məntəqəsi var idi. Əhalinin sayına görə Qax, İngiloy, Güllük, Qum, Almalı, Əlibəyli kəndləri fərqlənirdi. Əsas torpaq tipləri dağlıq ərazilərdə Çimli dağ çəmən, orta dağlıqda Qonur və Qəhvəyi dağ meşə, düzən ərazilərdə çəmən meşə, şirin yeraltı sulara görə şabaldı və açıq şabaldı, həmsinin dağlarda karbonatlı dağ-qara torpaq tipləri aid idi. Yoldaşlar, dağların yamaclarında alp və subat çəmənlikləri, orta dağlıqda palıd, fıstıq və ləs ağacları üstünlük təşkil edirdi və meşələr geniş sahə tuturdu. Rayonun daxilində nəcib maral, canavar, dağ keçisi və köpkər, ayı, vaşaq, meşə pişiyi, çöl donuzu və s. yaşayırdı. Heyvanlar aləmində Qafqaz uları, Qafqaz tetrası, qırqovul, turac və kəklik həmçinin xüsusi quş növləri mövcud idi. Rayonda müvafiq olaraq İlusu dövlət qoruğu yaradılmışdı. Qax əsasən taxılçılıq, tütünçülük, meyvəçilik rayonudur. Ərazi daxilində kartof, tərəvəz, üzüm, bostan bitkiləri də əkilirdi. Rayonda kənd təsərrüfatı məhsullarının emalı ilə Qaxda taxıl, Qax konserv, Qax tütün, açıq səhmdar cəmiyyətləri məşğul olurdu. Qum çınqıl kombinatı, meyvə şirəsi istehsalı və fındıq emalı zavodları fəaliyyət göstərirdi. Burada İlham, Günəş, bundan əlavə Kapital N firmaları, Şahmar, Sadiq məhdud məsuliyyətli cəmiyyətləri mineral su və süfrə sularının qablaşdırılması ilə məşğul olurdu. Qax rayonunda bir neçə yaşayış məskənləri də kurqanlar, Enyolit dövründə, Dəmir-Tunc dövrünə aid aşkar edilmişdi. İlisu Tarixi Mədəniyyət Qoruğunda 5-7-ci əsrlərə aid Alban məbədi, 17-ci əsrə aid müvafiq olaraq Cümə məscidi qorunurdu. Rayonda 9-14-cü əsrlərə aid deməli Çinli qala, 12-13-cü əsrlərə aid məbəd kompleksi, 15-16-cı əsrlərə aid Pəri qalası, 16-cı əsrə aid belə deyək, məbəd, qala qapısı divarları və 16-17-ci əsrə aid Hacı Tapdıq məscidi, 18-ci əsrə aid məscid var idi. Qax rayonu Baş Qafqaz silsiləsinin cənub yamacında Ahvay dağı 3481, belə deyək, Qaraqaya dağı 3465 metr, Qanıq Əyriçay vadisi və Acınohur ön alçaq dağlığında yerləşirdi. Acınohur alçaq dağlığında Daşüz və Xocaşen silsilələri Acınohur düzü ayrılırdı. Rayonda yüksək dağlıq Yura,
Orta dağlıq təbaşir, Acınoren dağlığında neogen və Qanıqayrıçay vadisində 4-cü dövr çöküntüləri formalaşmışdı. Yoldaşlar, burada kvars inşaat materialları mühim, belə deyim, təbii sərvətlərdən hesab olunurdu. Acınohurda yarım səhra və quru çöl iqlimi, Qanıqayrıçay vadisində qışı quraq keçən mülayim isti iqlim tipi, dağların yamaclarında yağıntıları bərabər paylanan mülayim isti, bütün fəsillərdə bol yağıntılı soyuq, zirvələrdə isə dağ tundra iqlim tipləri ayrılırdı. Yanvarın orta temperaturu düzənliklərdə 2, dağlıq ərazilərdə mənfi 10 selsiyə qədər, iyulda ən alçaq ərazilərdə, deməli düzən ərazilərdə 25, dağlarda 10 selsi qeydə alınırdı. Yağıntıların orta illik miqdarı düzənliklərdə 500, dağlıq ərazilər və orta dağlıqda 1600 mm arasında dəyişirdi. Böyük Qafqazın cənub yamaclarından axan Kürmük, Qaxrayan ərazisi və Şəki rayonundan gələn Əyriçay, cənub hissədə Qanıq çayına tökülürdü. Yoldaşlar, biz bu oldu bizim qanı, deməli Qax inzibati rayonumuz. Növbəti hissədə biz danışacaq Şəki inzibati rayonundan. Gəlin diqqət eləyək. Şəki inzibati rayonu müvafiq olaraq 1930-cu ildə təşkil edilmişdi. 1963-cü ildə ləğv edilərək Oğuz, belə deyək, Vartaşin rayonuna verilmişdi. 1965-ci ildə yenidən bərpa olunmuşdu. 1968-ci ilə qədər Nuxa rayonu adlanmışdı. Şəki rayonu Böyük Qafqazın cənub yamacında. Deməli, rayonun sahəsi yerləşir və rayonun sahəsi 2432,8 kilometr kvadratdır. Əhalisinin sayı 175,7 min nəfər, o cümlədən şəhər əhalisi 66,1 min nəfər, kənd əhalisi isə 109,6 min nəfər idi. Mərkəzi Şəki şəhəri hesab olunurdu. Əhalisi, belə deyək, rayonda 1 şəhər, 2 qəsəbə, 31 kənd ərazi dairəsi və 68 kənd yaşayış məntəqəsi üzrə məskunlaşmışdı. Şəki rayonunda biz deyəcəyik ki, şimalda deməli, Baş Qafqaz hissəsi cənub yamaclarına və mərkəzi hissələrinə Qanıqayrıçay vadisi, cənubda Acınohurun dağlığı daxil idi. Baş Qafqaz hissəsindən cənuba doğru Qaflan, burada Qaflan dağı 2879 metr, Lasxı, Qaraquzey, Qızılçay, Köndərənçay tirələri ayrılırdı. Acınohur Alçaq dağlığının Daşı Zəmirvan 829 metr və Xocaşin Xoşavənd dağı 717 metr silsilələrindən ibarət idi. Dağlar arasında Şəki rayonunda Acınohur çökəkliyi 100-200 metr və Şəki yaylası 200-400 metr ayrılırdı. Mütləq hündürlük Baş Qafqaz silsiləsindən su ayrıcıdan 3688 metrə qədər Seyir yurt dağlarına qədər yüksəlirdi. Faydalı qazıntıları Şəkidə mis, titan, molibdin, qum, cil, çınqıl, əhəng daşı və s. aid edilirdi. Mineral bulaqlar səthə çıxırdı. Yanvar ayının temperaturu düzənliklərdə 1 selsiyədən dağlara doğru mənfi 10 selsiyə qədər, iyulda alçaq ərazilərdə 26 selsiyədən, dağlıq ərazilərdə 10 selsiyə qədər müşahidə olunurdu. Yağıntıların orta illik miqdarı düzən ərazilərdə 400, dağlara doğru 1400 mm qədər arasında dəyişirdi rayonda axan çaylar. Əyri çay və onun qolları Şinçay və Kiçay, Kür çaylarının, deməli, Əlican çay hövzəsinə aid edilirdi. Əyri çayın üzərində Əyri çay su ambarı var idi. Əsas torpaq tipləri dağlıq ərazilərdə çimli dağ çəmən, orta dağlıq qonur və qəhvəyi dağ meşə, şabalıdı çəmən meşə və çəmən boz, şora, kətvəri, boz qonur növlərə aid idi. Baş Qafqaz hissəsində əlb və subab çəmənlikləri və orta dağlıqda meşələr, palıd fıstıq və ləs ağacları geniş sahə tuturdu. Yoldaşlar, təbiəti mühafizə üçün Şəki yasaqlığı yaradılmışdı. Şəki rayonunun kənd təsərrüfatında taxıl, tütün, kartof, bostan tərəvəz məhsulları, üzüm və günəbaxan, həmçinin meyvə becərilirdi. Sənayedə Şəki İpək Açıq Səhmdar Cəmiyyəti, modul tipli istilik elektrik stansiyası, tikinti materialları, hasilat obyektləri var idi. Yoldaşlar, Şəki şəhəri Azərbaycanın tarixən mühim yer tuturdu. Şəhərdə 18-ci əsrə aid Şəki xanlığı, evi və qala divarları, Kileyli məscidinin minarəsi, 18-19-cu əsrlərə aid aşağı kərvansaray və yuxarı kərvansaray, 19-cu əsrdən qalan ağ kərvansara hamamı vardı. Rayonda 6-cı əsrə aid Cavur qalası, həmçinin orta əsrlərə aid Qudu qala yeri, Aydın Bulaqda Ağzaqala qülləsi, Kiş kəndinin yaxınlığında orta əsrlərə aid Kiş məbədi,
15-ci əsrdən qalan gələrsən görərsən qalası qorunurdu. Yoldaşlar, növbəti inzibati rayonumuz hesab olunur. Təbii ki, Oğuz rayonu. Oğuz inzibati rayonu 1930-cu ildə təbii ki, təşkil olunub. 1991-ci ilə qədər Vartaşen rayonu adlanıb. Oğuz sonradan isə Oğuz rayonu Böyük Qafqazın cənub yamacında yerləşirdi. Şimalda Rusiya Federasiyası ilə həmsərhəd idi və rayonun sahəsi 1220 kilometr kvadrat, əhalisinin sayı isə müvafiq olaraq 41,3 min nəfər, o cümlədən şəhər əhalisi 7 min, kənd əhalisi 34,3 min nəfər hesab edilirdi. Mərkəzi Oğuz şəhər hesab edilirdi. Əhalinin sıxlığı 34 nəfər bölünsün kilometr kvadratdır. Rayonda bir şəhər, 14 kənd ərazi dairəsi, 33 yaşayış məntəqəsi var idi. Əhalisinin sayına görə Xaçmaz, Kərimli, Padar və Bayan kəndləri xüsusi olaraq fərqlənirdi. Bu, Oğuz rayonunun əsas kəndləri hesab olunurdu. Yoldaşlar, burada biz Böyük Qafqazın, deyək ki, cənub yamacları üçün hakim olan mülayim isti, qışı qura keçən mülayim isti, yağıntıları bərabər paylanan mülayim isti, bütün fəsillərdə bol yağıntılı, soyuq və zirvələrdə dağ tundra iqliminə qədər dəyişən iqlim belə deyim, tipləri müşahidə edirdik. Yanvar ayının orta temperaturu 0 Selsiyə, düzənlikdə dağlarda mənfi 14 Selsiyə qədər, İyulda ən alçaq temperatur, yəni alçaq ərazilərdə 25 Selsiyə, dağlarda 5 Selsiyə qədər enirdi. Yağıntılar orta dağlıqda 600 deməli orta illik miqdarı 600 millimetrdən 1600 millimetr arasında dəyişirdi və rayon ərazisində axan çaylar Əlican çayı və onların qolları Daşağıl və Ağlıq çayları, Əyilçay və Türyan çay, Türyan çayın qolları Qalaçay, Nəzər çay, Filfili çaylarının hövzələrinə aid edilirdi. Əsas torpaqları dağ çəmən, qəhvəyi və qonur dağ meşə, düzən ərazilərdə çəmən meşə tipləri daxil idi. Dağların yüksək dağlıq sahələrində subalp vahib çəmənlikləri, meşələrdə palıd fıstıq və ləsə ağacları geniş sahə tuturdu. Yoldaşlar, Oğuzda əsas əkinçilik sahələri taxılçılıq, meyvəçilik aid edilirdi. Üzüm, tərəvəz, kartof, günəbaxan, bostan bitkiləri əkilirdi. Heyvandarlıqda xüsusən maldarlıq, qoyunçuluq, dağlıq ərazilərdə arıçılıq inkişaf etmişdi. Meyvə tərəvəz konservləri, mineral sular istehsal olunurdu. Şuşa zavodu Oğuz rayonunda işləyirdi. Rayonun şimal hissəsinin, Baş Qafqaz hissəsinin cənub yamacları, mərkəz hissəsi Qanıqərisay vadisi, cənubunda Acınohur, Alçaq, dağlığı, relyef formaları ayrılırdı. Baş Qafqaz hissəsində Qazdağ, Qaynararxac, Fiy və Qoşunlar, Çaldaş dağı 3468 metr yerləşirdi. Maksimum hündürlük 3879 metr idi. Bura Məlkümət dağları aid idi. Rayonun şimalında yüksək dağlıqda Yura, orta dağlıqda Təbaşir, düzənlik hissələrdə antropogen, qismən də neogen çöküntülər mövcud idi. Kil ehtiyatları və mineral blokları mövcud idi rayon ərazisində. Yoldaşlar, növbəti rayonumuzun adı Qəbələ rayonu hesab olunur. Qəbələ rayonu, belə deyək, Şəki-Zaqatala İqtisadi Coğrafi rayonunun sonuncu inzibati rayonudur. Qəbələ rayonu relyefində dağlar üstünlük təşkil edir. Şimalda deməli, Baş Qafqaz silsiləsindən cənub yamaclarda, mərkəzi hissədə Qanıqərisay vadisi, cənubda isə Acınohur, Alçaq dağlığı yerləşir. Ən yüksək zirvə Bazar düzü, təbii ki, Bazar düzünün cənub yamaclarına düşür. 4466, Bazar yurt 4126, Tufandağ 4191, Raqdan 4020 və Rüstəm Boz 3527 metr aiddir. Acınohurun dağlığından Qəbələ yaylası və Axar-Baxar silsiləsi 647 metr hündürlükdə əsas oroqrafik vahidlər hesab edilirdi. Dağlarda Mezoid dövrünün Yura, orta dağlıqlarda Təbaşir çöküntüləri idi. Mərkəz və cənub hissələrində neogen və antropogen dövrlərə aid çöküntülər yayılmışdı. Sənaye əhəmiyyətli gillər, şist, əhəng daşı, çınqıl və çay daşı, yataqları və mineral bloklar mövcud idi. Yoldaşlar, Qəbələ inzibati rayonu 1930-cu ildə təşkil edilmiş, 63-cü ildə ləğv olunaraq Ağdaş rayonuna verilmişdi, mərkəzi Aran İqtisadi rayonunda. Sonradan 1964-cü ildə bərpa olunmuşdur və 1930-cu ildən 91-ci ilə qədər Qutqaşın rayonu adlanmışdır. İnzibati rayon Böyük Qafqazın cənub yamacında yerləşir. Böyük Qafqazın Rusiya Federasiyası ilə həmsərhəd olduğu hissədədir. Rayonun sahəsi 1548,6 kilometr kvadrat, əhalisinin sayı 97,2 min nəfər, o cümlədən şəhər əhalisi 33,1 min nəfər,
kənd əhalisi 64,1 min nəfər hesab edilirdi. Mərkəzi Qəbələ şəhəridir. Yoldaşlar, deyə biz deyəcəyik ki, əhali sıxlığı hər kvadrat kilometrə təqribən 63 nəfərə yaxındır. Rayonda bir şəhər, 3 qəsəbə, 56 kənd ərazi dairəsi və 60 kənd yaşayış məntəqəsi vardır. Rəndam qəsəbəsi 9,1, Nids qəsəbəsi 5,9 min nəfər və Bunda, Bum qəsəbəsində 5,2 min nəfər əhali yaşayır. Yanvar orta temperaturu bu ərazilərdə 3 selsiyadan 14 selsiyaya qədər artır. Dağlara doğru iyulda 25 selsiyadan 5 selsiyaya qədər azalırdı. Yağıntının miqdarı 500 mm-dən 1600 mm arasında dəyişirdi. Əsas sayları Kürian çay və onun qolları, Tikanlı çay, Dəmir aparan çay, Bum və Həmzəli sayları, Göy çay hövzəsində daxil olan Vəndam çayı aiddir. Burada Nohur qışlaq su anbarı, ambarının əhəmiyyəti böyükdür. Rayonun ərazisi, iki dağlıq hissələrdə Çimli dağ çəmən, orta dağlıqda Qonur və Qəhvəyi dağ meşə torpaqlarına sahibdir. Şabalıdır, düzən bölgələrdə isə biz çəmən meşə torpaq tiplərindən danışacaq. Şimalda Alp Subay çəmənlikləri, palıd fıstıq və ləs ağaclarının altından ibarət dağ meşələri, mərkəz hissədə kollar və seyrək meşələr olan çəmənliklər, cənubda isə quraqlıqlığa dözümlü, yovşanlı və yovşanlı şoranatlı yarım səhra bitkiləri yayılmışdı. Kserofit, seyrək meşəliklər geniş sahə tuturdu. Şahdağ Milli Parkının bir hissəsi rayonun ərazisində, belə deyim, ərazisində geniş sahə tuturdu və burada Qəbələ rayonu daxilində taxılçılıq, meyvəçilik, tərəvəçilik, kartofçuluq, kənd təsərrüfatının əsas sahələri hesab edilirdi. Üzüm, günəbaxan və bostan bitkiləri əkilirdi. Heyvandarlıq mühim rol oynayırdı. Rayonda kənd təsərrüfatı məhsullarının emalı ilə Qəbələ konserv açıq səhmdar cəmiyyəti məşğul olurdu. Müəssisə Qafqazda ən böyük emal müəssisələrindən biridir. Rayonda balıq yetişdirmə zavodu, fındıq emalı sexləri vardır. Rayonun ərazisində olan memarlıq abidələrində antik dövr və orta əsrlərdə qədim Qəbələ şəhəri, Səli bir qalası, Daşmir yaşayış yeri 3-9-cu əsrlərə aid, Axıtəpə yaşayış yeri 5-14-cü əsrlərə aid, Yeddi Təpə yaşayış yeri 5-8-ci əsrlərə aid, 9-14-cü əsrlərə aid Kavur qalası, Pirə Şərif qalası, Ustacan qalası, Nid kəndində qala, Şeyx Məhəmməd türbəsi, İmam Baba türbəsi və 8 Guşəli məscid aid edilirdi. Bunlar hamısı Qəbələ rayonu ərazisi daxilində formalaşmışdı. Yoldaşlar, bizim Böyük Qafqaz təbii iqtisadi belə deyək, rayonumuzun tərkibinə aid olan sonuncu iqtisadi coğrafi rayonumuz təbii ki, olacaq Dağlıq Şirvan iqtisadi rayonu, gəlin nəzər yetirək. Yoldaşlar, sahəsi 6,13 min kvadrat kilometr, əhalisi isə 328,4 min nəfərdir. Tərkibinə Qobustan, Şamaxı, İsmayıllı və Axsu inzibati rayonları aiddir. Dağlıq Şirvan Böyük Qafqazın cənub şərq ətəklərində yerləşir və onun düzən əraziləri Şirvan düzündədir. İqtisadi rayonun iqtisadi coğrafi mövqeyi az əlverişlidir. Dağlıq ərazilərdə yerləşmə ilə əlaqədar ilin qış ayları avtomobil yollarından istifadədə çətinliklər yaranırdı. Rayon daxilində yanar şist, tikinti materialları, mineral sular və iqlim balnoloji ehtiyatlar meşələr iqtisadi rayonun əsas sərvətlərindən hesab olunurdu. İqtisadi rayonda üzümçülük, taxılçılıq, heyvandarlıq məhsullarının istehsalı və onları emal edən sənaye sahələrinin inkişafına görə fərqlənirdi. İsmayıllı və Şamaxı, belə deyək, inzibati rayonlarında yazlıq taxıl, üzüm, Axsu rayonunda pabbıq əkilirdi. Əhalinin yerli tələbatının ödənilməsi üçün bostan tərəvəz məhsulları, kartof, meyvə yetişdirilir, barama, arı saxlanılırdı. Üzümün ilkin emalı, şərab zavodları, bura, Şamaxı, Axsu və İsmayıl rayonlarında fəaliyyət göstərirdi. Qədim sənətkarlıq sahələri kimi Şamaxıda xalta, Şamaxı və İsmayılın Baskal kəndində ipək yaylıqlar, kədağaylar toxunurdu. Lahıcda mis qablar hazırlanırdı. Bakı, Şamaxı, İsmayıllı, Balakən avtomobil yolunun əhəmiyyəti böyükdür. Şamaxı Dağlıq Şirvanın əsas iqtisadi və sosial mədəni mərkəzi hesab edilirdi. Biz burada inzibati rayonlara gəlin nəzər salaq, tərkibində olan 4 inzibati rayona. Deməli, ilk əvvəl biz Axsu rayonundan məlumat verək. 1943-cü ildə təşkil olunmuş, 1963-cü ildə ləğv
edilərək ərazisi Kürdəmir və Şamaxı inzibati rayonlarına birləşdirilmişdi. 1965-ci ildə bərpa olunan rayon Böyük Qafqazın cənub-şərq ətəkləri Şirvan düzündə yerləşirdi. Sahəsi 1020 kilometr kvadrat, əhalisinin sayı 73,2 min nəfər, o cümlədən şəhər əhalisi 20,2 min nəfər, kənd əhalisi isə 53 min nəfər hesab edilirdi. Mərkəzi Ağsu müvafiq olaraq şəhəridir. Əhalinin sıxlığı 72 nəfər bölü kilometr kvadratdır. Rayonda bir şəhər, 23 kənd ərazi dairəsi, 79 kənd yaşayış məntəqəsi vardır. Əhalinin sayına görə Gəgəli, Kəndoba və Ərəbuşağı kəndləri fərqlənir. Rayonun relyefi şimalda və şimal-şərqdə müvafiq olaraq Böyük Qafqaza daxil olan dağlardan, cənubda Şirvan düzündən ibarətdir. Burada Niyaldağ, Hingar və Ləngəbis silsilələri, Qaraməryəm tirəsi şərq kənarları yerləşirdi. Mütləq hündürlük şimalda 1000 metrə çatır. Deməli, dağlarda Kaynozoy mərhələsinin paleogen və neogen yaşlı, düzənliklərdə isə antropogen yaşlı çöküntülər yayılmışdır. Ərazidə gil yataqları, meşələr, bulaqlar əsas sərvət hesab edilirdi. Yoldaşlar, rayonun cənubunda yarım səhra və quru çöl iqlimi, dağətəyi zonalarda yayı quraq keçən mülayim isti iqlim yaranırdı. Orta temperatur yanvarda -3-0 Selsiyə qədər, iyulda 25-27 Selsiyə arasında dəyişirdi. Yağıntılar millik miqdarı burada 400-600 mm çatırdı. Əsasən yazda və payızda düşürdü. Rayon ərazisi Ağsu və Girdiman çayları axırdı. Cənubundan yuxarı Şirvan kanalı keçirdi. Ağsu çayı şəhərinə yaxın Cavanşir su ambarı tikilmişdi. Deməli, rayonda əsas torpaq tipləri karbonatlı qəhvəyi dağ meşə, dağ şabalıdır, yəni boz qəhvəyi, açıq şabalıdır və alüvial çəmən meşələr və kolluqlardan ibarət boz çəmən torpaqlara aid idi. Dağlarda meşələr və kolluqlardan ibarət bitki örtüyü, heyvanlar aləmində isə ayı, çöl donuzu, çaqqal, porsuq, canavar türkü, quşlardan kəklik, turac, çalağan daxil idi. Yoldaşlar, burada ilan növlərindən gürzə kələs kimi sürünənlərə rast gəlinirdi. Pirqulu qoruğunun bir hissəsi rayonun şimalında yerləşirdi və kənd təsərrüfatında taxılçılıq, meyvəçilik həmçinin mühim yer tuturdu. Tərəvəz və kartof, üzüm, bostan, günəbaxan, pambıq bitkiləri becərilirdi. Sənayedə mehman məhdud məsuliyyətli cəmiyyəti şərab, Ağsu şərab, 3 Açıq Səhimdar Cəmiyyəti, alkohollu içkilər, Billur Məhdud Məsuliyyətli Cəmiyyəti və Miri Grant Məhdud Məsuliyyətli Cəmiyyəti isə meyvə şirələri istehsal edirdi. Ağsu rayonunda Eneolit dövrünə aid, deməli, Qırılar Təpə yaşayış yeri, Tunç dövrünə aid, Xan Yurdu, Kurgan, Tunç və Dəmir dövrlərinə aid, Qaraçuxu nekropolu, Qaraçı Bulaq, bizim eradan əvvəl 3-cü, 1-ci əsrlərə aid, Orta əsrlərə aid Xəzinə Dağ, Cavanşir yaşayış yeri, Yeni Şamaxının qalıqları, Şeyx Dursun türbəsi 1457-ci ilə aid, Xaraba şəhər yeri 16-18-ci əsrlərə aid, Qız qalası tarixi məlum deyil, bilirsiniz ki, Pir Bəxtiyar türbəsi 20-ci əsrə aid ərazilər yerləşirdi. Biz qeyd elədik ki, bu oldu Ağsu rayonu ərazisi. Yoldaşlar, biz keçirik İsmail rayonuna. İsmaili rayonuna gəlin, diqqət edək. Baş Qafqaz silsiləsinin Əsəd dağı 3471, cənubu Qovdağ 2437 metr, Niyaldağ və Ləngəbis silsiləsinin qərb yamacıları deməli, boyunca mütləq hündürlüyü Baş Qafqaz silsiləsindən, yəni 3629 metrdən Babadağa qədər dəyişirdi. Cənubunda Xocaşin silsiləsinin Xocaşən, deməli, Xoşavənd 717 metr yüksəkliyi, gil yasaqlı, deməli, gil yataqları, mineral bulaqlar, biz bura İsmaili rayon ərazisində Diyallı, Qalacıq, Qırxbulaq, Bədo, həmçinin biz burada qeyd eləyəcəyik ki, müxtəlif mineral bulaqlar, meşə ehtiyatları geniş yayılmışdır. Rayonun cənubunda qışı quraq keçən mülayim isti iqlim formalaşmışdır. Dağlardan yuxarı qalxdıqca onlar yağıntıları bərabər paylanan mülayim isti, soyuq iqlim və zirvələrdə, su ərziyə yaxın hissələrdə dağ tundra iqlim tipi ilə əvəz olunurdu. Yoldaşlar, İsmaili rayonu 1931-ci ildə təşkil edilmişdi.
Rayon Böyük Qafqazın cənub yamaclarında yerleşirdi. Sahəsi 2064 kilometr kvadrat, əhalisinin sayı 81,7 min nəfər idi. Şəhər əhalisi 17,7 min nəfər, kənd əhalisi 64 min nəfər qeydə alınmışdı. Mərkəzi İsmayıllı inzibati rayonudur. Əhalinin sıxlığı 40 nəfər bölü kilometr kvadratdır. Rayonda bir şəhər, 2 qəsəbə, 35 kənd ərazi dairəsi və 108 kənd yaşayış məntəqəsi vardır. Burada Baskal 1,5 min nəfər və Lahıt 2 əsas qəsəbə mövcud idi. Yanvar orta temperaturu düzənlik və dağətəyi zonalarda 1 selsidən yüksək dağlıqda mənfi 10 selsiyə qədər, iyulda düzən ərazilərdə 25 selsi, dağlarda 16 selsiyə qədər, yağıntıların miqdarı isə düzənliklərdə 500, dağlarda 1000 mm arasında dəyişir. İsmayıllıdan axan Göyçay və onun qolları Ahox, Əyriçay və Girdiman çayları, Axsu çayının qolu Sulut, Kür hövzəsinə aid idi. Pirsaat çayda bu rayondan başlayır. Suya tələbatın ödənilməsi üçün Aşıq Bayramlı Yekəxana su anbarı tikilmişdir. Burada dağ şabalıdır, atıq və tün şabalıdır, qəhvəyi və qonur dağmışa, çimli və torpaq dağ çəmən torpaqları yayılmışdır. Lokal formada qara torpaqlara da rast gəlinir, yəni talalar şəklində. Yüksək dağlıqlarda subalp alp çəmənlikləri, orta dağlıqlarda kolluqlar və seyrək ağaclardan ibarət çəmənliklər, dağ meşələri var. Heyvanat aləminə nədib maral, dağ keçisi köpkər ayı, meşə, pişik, canavar, tülkü, yenot cüyür, çöl donuzu aiddir. Rayonun ərazisində İsmayıllı dövlət qoruğu və yasaqlığı təşkil olunmuşdur. Son vaxtlarda yaradılmış Şahdağ Milli Parkının bir hissəsi İsmayıllıdadır. Kənd təsərrüfatında taxıl əkinləri geniş sahə tutur. Bundan başqa burada meyvə, üzüm, kartof, tərəvəz və günəbaxan, həmçinin günəbaxana rast gəlinirdi. Heyvandarlıqda maldarlıq, qoyunçuluq, arıçılıq əhəmiyyəti həddən artıq çox idi. Barama saxlanması imkanları böyükdür. Sənayenin əsas sahələrinə diqqətlə qulaq asırsınız. Xalça toxunması üçün Gülüstan Məhdud Məsuliyyətli Cəmiyyəti, süfrə suları, şərab, yəni bura İsmayıllı şərab 1, süd məhsulları, tikinti materialları, qum və çınqıl, kərpic istehsalı aiddir. Rayondakı Lahıc və Baskal dövlət tarix mədəniyyət qoruqlarında yüzlərlə memarlıq abidələri mühafizə olunurdu. Onların 1-5-ci əsrlərə aid yaşayış yerləri, Qız qalası 17-ci əsrə aid, 13-14-cü əsrə aid yaşayış yeri, Qasımxan qalası 16-cı əsr, Haput qəbristanlığı 16-17-ci əsr, Girdiman qalası 17-ci əsr və orta əsrlərə aid Xankəndi yaşayış yeri Xapaya qalası, məscid 19-cu əsrə aid bu ərazilərdə formalaşmışdı. Növbəti inzibati rayonu müvafiq olaraq Qobustan rayonu hesab olunur. 1943-cü ildə Mərəzə rayonu kimi təşkil edilmişdir. 59-cu ildə ləğv edilərək Şamaxı rayonuna birləşdirilmişdir. 90-cı ildə bərpa olunmuşdur. Qobustan Böyük Qafqazın şərq kənarını tutur. Sahəsi 1369,4 kilometr kvadrat, əhalisi 41,8 min nəfər, şəhər əhalisi 8,5, kənd əhalisi 33,3 nəfər təşkil edir. Mərkəzi Qobustan şəhəridir. Əhali sıxlığı 31 kilometr kvadratdır. Rayonda bir şəhər, bir qəsəbə, 31 kənd və 31 kənd yaşayış məntəqəsi vardır. Heyvanlardan çöl donuzu, tülkü, canavar boz doğuşan çöl sıçanı, ilan kərtənkələ, quşlardan kəklik göyərçin yaşayır. Qobustan əsasən taxılçılıq, heyvandarlıq rayonudur. Əkinlərin çox hissəsi taxıl sahələri tutur. Kartof, tərəvəz, meyvə, bostan bitkiləri, üzüm də bu ərazilərdə becərilir. Sənaye, tikinti materialları, qum, çınqıl istehsalı, heyvandarlıq məhsullarının emalından ibarətdir. Burada Azbentonit Məhdud Məsuliyyətli Cəmiyyətinin bentonit gili sexi, daş karxanaları, qum çınqıl hasilatı sexləri, asfalt zavodu əsas sənaye məhsələridir. Rayonun ərazisində 30-a yaxın maddi mədəniyyət tarixi arxeoloji memarlıq abidələri var. Onlara Qobustan, Selov yaşayış yerləri, antik dövr və ilk orta və orta əsrlər, kurqanlar Tuns dövrünə aid, küp qəbirlər və şərar nekropolları antik dövr və ilkin orta əsrlərə aid, Diri Baba türbəsi 1402-ci ilə aid, məscid 10-cu əsrə aid, Kolanı kəndində istehkam ilkin orta əsrlərə aid, karvansaralar 15-17-ci əsrə aid edilirdi. Yoldaşlar, Qobustan rayonunun relyefi əsasən alçaq dağlıqdan ibarətdir. Şimalda Meysəri, yəni Haçaqaya 1241 metr,
Yurtandağ silsilələri, Yurtandağ 898 metr, mərkəzdə Mərəzə yaylası, Cizəki tirəsi 1047 metr, əsas orografik vahidləridir. Neft və təbii qaz, yanar şiş yataqları, tikinti materialları vardır. Rayonda yayı quraq keçən mülayim isti və şimalda qışı quraq keçən mülayim isti iqlim tipləri əsas yer tutur. Yanvarın orta temperaturu -1.3 selsi, iyul ayının temperaturu 22-27 selsiyə qədər qeydə alınır. Yağıntıların orta illik miqdarı şimal qərbdə 500 mm, cənub şərqdə 150 mm'dir. Qobustan şəhərində 379 mm'dir. Yayı quraq keçir. Qobustan ölkədə ən seyrək çay şəbəkəsinə malik olan ərazilərdən biridir. Cənubunda Pirsaat, şərqdə Ceyran keçməz, şimalda Sumqayıt çay hövzəsi aid edilir. Burada Qozlu çay, Çiğil çay, Cəngi çay axır. Şabalıdı, açıq şabalıdı. Bozqonur, şorakətvari Bozqonur torpaqlar yayılmışdır. Yoldaşlar, dağ, kserofitlər, yarım səhra və quru çöl bitkiləri geniş əraziyi tuturdu. Sonuncu inzibati rayonumuz biz qeyd eləyəcəyik bugünkü dərsimizdə. Dağlıq Şirvanında Şamaxı inzibati rayonu. Bildiyimiz kimi 1930-cu ildə təşkil olunmuşdur. Şamaxı Böyük Qafqazın cənub şərqində yerləşir. Sahəsi 1610 km, əhalisi 95,3 min nəfərdir. Şəhər əhalisi 48,3 min nəfər, kənd əhalisi 50,4 min nəfər qeydə alınmışdır. Mərkəzi Şamaxı şəhəridir. Əhali sıxlığı 59 nəfər bölü kilometr kvadratdır. Rayonun daxilində 1 şəhər, 5 qəsəbə, 33 kənd ərazi dairəsi və 57 kənd yaşayış məntəqəsi vardır. Əhalinin sayına görə Sabir, deməli 3,3 min nəfər, Şəhriyar 2,5 min nəfər, Mədrəsə 2,2 min nəfər, qəsəbələri Ağcöylər, Quşçu, Çarxan və Ərəbuşağı kəndləri fərqlənir. Rayonun şimal hissəsin dağlıq relyefi malikdir. Baş Qafqaz silsiləsinin su arıcısına qədər yüksəlir. Cənub hissələri Niyaldağ, Meysəri və Ləngəbiz silsilələri Qızmeydan yaylası yerləşir. Rayonun cənubu Şirvan düzünə qədər uzanır və burada palçıq vulkanları vardır. Rayonun dağlıq hissələrində Yura və Təbaşir, alçaq dağlıq dağətəyi zonalarında paleogen yaşlı, cənubda isə antropogen yaşlı çöküntülər yayılmışdır. Faydalı qazıntılarına bitum, gil, əhəngdaşı, qum çınqıl aiddir. Mineral bulaqları çuxur yurt vardır. Rayon ərazisində Şirvan düzündən Dübrar silsiləsinə qədər yarım səhra və quru çöl, dağətəyi zonada yayı quraq keçən mülayim isti, yağıntıları bərabər paylanan mülayim isti, deməli, bütün fəsillərdə bol yağıntılı, soyuq iqlim tipləri yaranır. Yanvar temperaturu 2-4 selsiyə qədər, iyul ayınınki isə 25-15 selsi arasında dəyişir. Yağıntılar orta dağlıq ərazilərə doğru 300 mm-dən 800 mm-ə qədər artır. Pirsaat, Çiğil, Qozlu çaylar buradan axır. Çimli dağ çəmən, Qonur və Qəhvəyi dağ meşə, deməli, düzən ərazilərdə Boz Qonur, Şoran çöl hərəkətli torpaqlara rast gəlinir. Meşələrində palıd, fıstıq, vələs, ardıc, saqqız ağacı meşələri vardır. Yüksək dağlıqlarında subalp ayıb çəmənlikləri geniş sahə tutur. Burada dağ çölləri, yarım səhra bitkilərini rast gəlinir. Canaval tülkü, boz dovşan, meşə pişiyi, xallı maral, daşlıq laləsi, qum siçanı və ilanlar, quşlar, kəklik və qırqovul göyərçinlər əsas heyvan növləridir. Şamaxıda Şahdağ Milli Parkının Pirqulu Dövlət Qoruğunun bir hissəsi burada yerləşir. Rayonun kənd təsərrüfatı, taxılçılıq, üzümçülük üstünlük təşkil edir. Meyvə tərəvəz, kartof, günəbaxan və bostan bitkilər əkilir. Heyvandarlıq, maldarlıq və qoyunçuluq, arıçılıq inkişaf edir. Şamaxıda Star televizorları, zavodu, Türkiyənin Efsen şirkətlər qrupuna aid məişət cihazları zavodu və Alsamand avtomobil zavodu fəaliyyət göstərir. Yoldaşlar, rayonda kənd təsərrüfatı məhsullarının emalı ilə məşğul olan şərab, yəni Şamaxı şərab 1, mədrəsə şərab və süfrə suları, tikinti materialları istehsalı müəssisələri fəaliyyət göstərir. Rayonda pedagoji və mədəni maarif texnikumları, Azərbaycan Milli Elmlər Akademiyasının Nəsrəddin Tusi adına Pirqulu Astrofizika Rəsədxanası, Şirvani adına Ölkəşünaslıq Müzeyi, Mirzə Ələkbər Sabinin Ev Müzeyi vardır. Ölkəşün, deməli, Şamaxı rayonunda antik dövrə aid nekropol, Tunç və Dəmir dövrlərinə aid kurqan kompleksləri, Gülüstan qalası, Bala, Bəhmən və Arazbar arxları və
Şahandən günbəsi, pir, deməli, Dədə Günəş piri, Məlik Çoban nekropolu və Məlik Çobanlı və Küllücə yaşayış yerləri, Quşçu qəbirsanlığı və Qalacıq yaşayış yeri qorunurdu. Bunlar ümumilikdə bizim Böyük Qafqaz təbii iqtisadi coğrafi rayonuna aid olan Bakı, Abşeronxızı, Qubaxaçmaz, Şəki Zaqatala, Dağlıq Şirvan iqtisadi rayonları hesab olundu. Yoldaşlar, növbəti dərsimizdə biz sizə Kiçik Qafqaz təbii iqtisadi vilayəti və onun bütün iqtisadi rayonları və tərkibindəki inzibati rayonları haqqında geniş məlumat verməyə çalışacaq. Diqqətiniz üçün təşəkkür edirəm. Hər birinizə imtahanlarda uğur arzu edirəm. Bizim verdiyimiz informasiyalar geniş və ətraflı informasiyalar oldu. Ümid edirəm, sizlərin, təbii ki, siz burada müəyyən ümumiləşdirmələr apara bilərsiniz və imtahanlarda özünüzə lazım olan hissələri mənimsəyə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.